Güzel bir kardeşimin toyuydu, Amil'in toyuydu. Əzizimiz kardeşimizdi. Elə bil öz doğma kardeşimin toyunda iştirak edirəm. Sən dünyanın ən halal çörəyini yiyən bir insansan. Tək Azərbaycanı yox, bütün Türk dünyasını övladamın. Atasına, anasına deyirik, gözünüz aydın olsun. Amil Xəlili təbrik edirəm. Amil kimi insan çox təsadüf hallarda olur. Həm vətənpərvər bir oğlandı. Canı qurtardı subayçılıqdan. Bir-birlərinə can desinlər, can eşitsinlər. Canım, gözəl insan. Allah balamı bəxtəvərlərin bəxtəvər eləsin, xoşbəxt eləsin. Xoşbəxt olsunlar. Allah peşmançılıq verməsin. Qardaş qədər dəyər verdiyim Amil Xəlilin bu günə toydu. Xoşbəxt olsun, evlad sahibi olsun. İnşallah bu gün hamımız arzumuza çatmışıq. Bütün bunlar saat 12:00-da Gəl Danışın birbaşa efirində. Mütləq izləyin. Əslində orada texniki bir səhv oldu. Sabah yox, bu gündür bunlar. Xoş gördük əziz tamaşaçılarımız. Hər birinizi salamlayıram. Gəl Danış canlı yayımla görüşünüzə gəldik. Təbii ki, danışacağımız, göstərəcəyimiz məqamlar var. Yetişmişdim, qəfil elə gəlib çatdırdım özümü. Mən o mikrofona yaxın durmadığıma görə, nətər yaxın durmadım, mən nəsə alınmadım. Mən elə icazə ver, buradan səni təbrik edeyim. Və mən sənin bir səhifəndə cavab yazdım ona ki, sən xoşbəxt olmağa, mütləq xoşbəxt olmağa layiq bir övladsan. Sən ağıllı, tərbiyəli, valla. Tanrı səni oğullu uşaqlı eləsin. Amin. Zaman gəlsin ki, bizi bir ekspertləri, qonaqları dəvət eləsin ki, uşağın ab qoydusu ondan ötürü gələk. Sən buna layiqsən. Bu sənin haqqındır xoşbəxt olmaq. Çox sağ ol. Bir 60 il gəlib getmək istəyirsiniz mi bura? 60 birə çox oldu da. Heç olsun, Kamaldır. Oğlu Erdoğan. Baş. Əla, Amil, mən də bu təbriklərə qoşuluram. Təşəkkür, hər birinizə sağ olun deyirəm. Ən gözəl arzularımı təqdim edəcəm. Mütləq, xoş gördük sizləri. Aydın xan müəllim, xoş gəldiniz. Hər biriniz xoş gəldiniz. Aydın xan müəllim, dünənlərim ailəmi ilə qatıb bir-birinə. Gecə ilə demişəm ki, elə eləmə ki, səni təcili tibbi yardımın avtomobilində gətirim studiyaya. Xahiş edirəm. Və o da işlərini təxirə saldı. Bu görüntü hardandır, dostlar? Burdandır. O da işlərini təxirə saldı. Bu gün açıqlamalar gələcək. Təbii ki, toydan da görüntülər tamaşaçılarımız istəyib təqdim olunacaq. Bundan başqa Space televiziyasında əməkdaşların çox maraqlı bir görüntüləri olub ki, hazırlayıblar bir süjet. Mən izlədim, dəhşətə gəldim həqiqətən də. O da bu gün təqdim olunacaq. Çox maraqlı. Bundan başqa Aydın xan Əbilov yenə qatıb ailəmi bir-birinə. Deyir, yaslardan, toylardan yığılan pullardan vergi verilməlidir. Və gör, bəli də deyirik. Və görək hansı açıqlamanı verəcək. Dünəndən biz həqiqətən bir dost olaraq mən kommentarilərə girib oxumağa rəyim gəlmədi. Həqiqətən də mən inanıram ki, bu gün. Əvvəl subay edin. Yox, hələ demə. Əvvəl subay edin oxuyurdu. Və Aydın xan müəllim bir daha deyirik. Deyir ki, adam toy və yaslardan yığılan pula nəzarət olunmalı və onlardan vergi verilməlidir. Dünən bu açıqlamanı verib, bilirəm, hamının sözü var. Amma o bugün buna aydınlıq gətirməlidir, təbii ki. Bilmirəm, fikrində qalacaq, qalmayacaq. Biz neçə il idi, küsülüydük. Hə. Bir ay olaraq barışmışıq. Doğru, yenə küsmək istəyir, deyəsən. İndi bu bir ay olar ki, bizi barışdırdılar efirdə. İndi deyəsən, bu günləri yenidən biz küsülüyoruz. Eyb yox, qoy görək nə açıqlama verəcək. Doğrudan da dünəndən həm müəllimə məsələsi var, bilirsiniz. Sosial şəbəkələrdə bir müəlliməyə qızıl verirlər. Onun da görüntüləri var. Hər halda müəllimə bu gün gəl danışda danışacaq. Mən indi Lalə xanımına da tapşıraraq bu məqamı. Hər birinə aydınlıq gətirəcək, hər birinə. Ümumiyyətlə, müəllimə qızıl verirlər, yəni qızıl deyirlər. İndi valideynlər də yığıb, istəyib bir xoş təklif eləsin. Özü də deyirlər. Biz indi bir qısa ara verəcəyik. Qaydan kimi bu məsələlərin hər birinə danışacağıq. Bundan başqa Lerik cinayəti bu gün də sabah da danışılacaq. Vaxtımız çatacaq. Səhətdə mən onu göstərdim. O hadisə hələ də mənim yaddaşımdadır. Keçən həftədən adam necə bir arxda, bir axan suda boğulub ölə bilər. Çox buradaydınız da, siz də yadınızda bu. Yəni, çox məqamlar var, çox məqamlar var. Burada Nicar deyil bu.
insan bu. Sağıydı 6. 8. Ay Nicar, vallahi tanımadım. Hətta dırnağına görə biz onu bəzətdirdik də, Köç xanım. Allah tanımadım. Hətta indi mənim qulağıma indi bax Lailə dedi ki, nə səbəbə gəlib. Bu da böyük bir risk daha. Allah haqqı tanımadım. Biləcəksiniz, 8 uşaq anasıdır. Bəli, bunların hər birindən danışacağız tamaşaçılarımız, amma gəlin biz birinci hissədə bizim əməkdaşlarımızın toydan təbii ki görüntülər də olacaq, amma bir də biz space olaraq doğmalığımızı göstəririk. Vallahi billahi bu sujetdə mənim qəti xəbərim yox idi. Aysu var bizim baş montajorumuz. Kamran bizim montajorumuz və bunlar bir neçə dost əl-ələ veriblər. Çox maraqlı bir sujet hazırlayıblar, həqiqətən də. Elə bir pəncərədə baxacaq ki, mən özüm də izlədim. Yəni, onu ona calamaq, onu ona... Hətta elə arxiv görüntüləri var ki, çox arxivə getmirdilər, çünki ehtiyac yox idi. Amma bir baxaq həmin anlara, Ateş. Bir təqdim edin, baxaq. Old, kimisən reytingdə birincisən, amma kəsilən efirin səbəbi sən. Axı son verilişdə nə demisən? Hər gün Space-in efirində yenidə de. Gəl danış, dərdini bu toyda gəl danış. Dünənki davadan gəl danış. Kim vurdu, kim yıxdı, gəl danış, gəl danış. Salam, gəlmək olar, əziz dostlar. Gəl çək ağlar. Ürək sözləriniz nə deyə bilərsin? Amil, Allah xoşbəxt eləsin. Elə burada da bir dənə mahnı oxumaq istəyirəm ki, ay qız toyun mübarək, oğlan toyun mübarək. Toyda deyilik. Mən də Amili burdan təbrik edirəm. Şirkətinizdə çox gözəl aparıcılardan biridir. Deməli, bizdən yaşca böyüdür. Əmi sizə qurban. Ürəkdən təbrik edirəm. Amil həqiqətən də belə canlara dəyən oğlandı. Mənim ondan nə yemək istəyir? Təbrik edirəm Amil, xoşbəxt ol. Amili təbrik edirəm, xoşbəxt olsun Amil. Belə qəfədən gəldiniz amma. Yox, çəkirsən, sən mən çək. Durun, çıxın buradan. Kəsəcəksiniz də buralarını. Amili ürəkdən təbrik edirəm. Ürəyində nə ki arzuları var. Əsas birinci xoşbəxt olsun. Bu bir. İkinci, mən ona arzu edirəm onu ki... Hə, davam edin, aha. Hansı ki, o özünə arzu edir, amma mən biraz çoxunu arzu edirəm də. Elə bir yada səni gəlcə barirəm ki, görürüm ki, Turqay haradadır. Turqay buradadır, həmişə olduğu kimi. Gəl sülhün tərəfdarı olaq. Xoşbəxtlikdən başqa nə arzulamaq olar evlənən insana, can sağlığı. Bütün subaylara qismət. Bütün subaylara qismət. İnşallah övladlarının toyunda iştirak edək Amilin. Başlayaq. Xoşbəxt olsun, tək deyəcəyim bu qədər. Makyaj sizə. Söndür, yandır, düzələ. Olsa kəsəcək sizdə. Makyaj edeyim sonra da. Belə gözəlsin. Makyaj sizə maxı. Təbirli ol xanım. Amil təkcə mənim iş yoldaşım deyil. Hər zaman adama əl tutan dostu. Dənizə düşən samandan yapışar, bunda bu deyil. Bugünü biz çoxdan gözləyirdik. Çox yaxşı oğlandı, çox gözəl aparıcıdır, çox gözəl dostu. Xoşbəxt ol, Amil. Deyir, atadan da, anadan da yar şirin olar. Amil, yer üzündə inandığım 5 nəfər varsa biridir. Vay, vay, bəxtə bax, ilahi. Xoşbəxt olsun, inamını həmsə güclə eləsin, şərəflə oğlandır. Amil toyuna hazırlaşır, deyir. Amil çox çalışqan insandır. Hətta istəsək günün 24 saatini belə yorulmadan işləyə bilər. Bu gün ona görə mən saat 3-də veriliş qutaran kimi şirkəti tərk edirəm. Ümid edirik ki, bu iş rejimi, onun ağır iş rejimi ailəsinə sirayət eləməz, ailəsinə çox vaxt sərf edir. Amili Allah bəxtəfər eləsin. Amil çox yaxşı oğlandı, özü də yaxşı oğlandı, xarakteri də yaxşıdır, işin də peşəkarıdır. Başımız qarışıqdır, bəlini
təbii. Həqiqətən də baş qalmır bəzən. Uşaq Amil gözəl insandır, gözəl qardaşdır. Yaxşı dostdur, həm də yaxşı aparıcıdır. Verilişlərini görürsünüz də, dava qırğın. Niyə durub belə bir hərəkət eləsin? Amilin aparıcılığı çox xoşuma gəlir. Vay vay, bəxtə bax ilahi. Əsas da ki, onun replikaları doğrudan da çox maraqlı replikaları olur. Hər dəfə deyirdim, indən belə demərəm. Əmən utanırım, yəsə Allah mənlikdir. Başqa şey yoxdur. Amil Xəlili ürəkdən təbrik edirəm. Xoşbəxt olsun inşallah. Hər zaman insanları necə sevirsə, onlara necə yardım edirsə. Valla 40 gün saxlasız orada bir mantıq. Allah da hər zaman onun yardımcısı olsun. Gözəl seçdiyi xanımı ilə bir ömür boyu xoşbəxt olsun. Firavan həyat sürsünlər inşallah. Amma mənə belə çağırmayıb da yəni. Niyə durub belə bir hərəkət eləsin? Amil mənim həm qonşumdur, həm neçə illik iş yoldaşımdır da. Yəni Amili mən qorxmaz adam kimi tanırım. Hayır, o kişidən qorxmazsan. Həm də yol yoldaşıdır. Yol yoldaşıdır, hə, çox maraqlı yol yoldaşıdır. Amil, mən o çox sağ ol. Xoşbəxtlik arzulayıram. Həyatda neyinim sözün heç vaxt işlətməsin. Aha. Mən də həmkarlarımı qoşub demək istəyirəm ki, Allahın xoşbəxt etsin. Mən də təbrik edirəm Amili, xoşbəxt olsun. Amil müəllimə uzun ömür, can sağlığı arzu edirəm. Xoşbəxt olsunlar, qoşa qarısınlar, oğullu qızlı olsunlar. İndiyənə kimi Amil müəllimdən gizli saxlı heç bir şeyim olmayıb. İlk dəfədir ki, mən ondan gizli bir şey eləmişəm. İnşallah o da bu gün toy günü, belə deyim də, toy günü gedəcək efirə və bu kadrlara baxıb mənə 2% vuracaq. Bizim əməkdaşımızın səhvi var. Təbii ki, o artıq, necə deyərlər, hazırlaşsın. Reklam arası bir onunla görüşüm olacaq bu ayrı məsələ. Bu insan bizə hər şeydə, pis günümüzdə, çətin günümüzdə həmişə yanımızda olubdur. Bu da bir reallıqdır, bunu da gəlin, danmayaq. Biz ona görə də nə qədər təşəkkür eləsək də çox azdır. İmkan varsa belə deyilə. Hər zamanda sizin, necə deyimsə, 7-24 yanındayıq. Adamın Allah o söz var, başına daş salar. Mən həmişə özümü sahib almışam. İndi məndən sahib alırlar, belə ilə qəribə gəlir ki. Vay, vay, bəxtə bax, ilahi. Deməli, Amil, səni təbrik edirəm. Allah səni xoşbəxt eləsin. Rəsmiyə xalanın, Bəhlul dayının gözü aydın olsun. Çıxıb get evdən. İndi mən durum çıxım, gedim ki, o vaxt imarət qalsın Bəhlul ata ya. Bunu deyim ki, Amillə işləmək özü bir fəxirdir. Ay, bir dəqiqə, bir dəqiqə deyənin, o zaman bir dəqiqə. Düzdür, otağın içini bilmirsiniz, amma mən bilirəm. O ilə dostluq elə, qardaşlıq elə bir otaqda işləmə. O da tutmuş. Allah xoşbəxt eləsin, Allah can sağlığı versin. Amil dəyərli insandır. Artıq 6 ildir ki, 6 yoxsa 7 ildir tanışıq. Bir də onu da qeyd edeyim, Amilin çox gözəl oxumağı var. Düşlərdə sevdim seni. İstəyirsən, bıraxım YouTube-a o. Amil bizim dəyərli dostumuzdur, biz onun xətrini çox istəyirik. Amil həm yaxşı sirdaşdır, həm yaxşı yol yoldaşıdır. Deyirlər ki, dostu yolda tanıyarlar. Amillə biz bir çox rayonlara getmişik kollektiv şəkildə. Hara deyirsiniz, gedirəm. Doğrudan da elə yaxşı dost kimi də onu yolda da tanımışıq. Mən Amili ümumiyyətlə, belə deyək də, burada tanıdım. Yəni, bir 3 aydır da öyrə tanıyıram. Amma əvvəl Amili efirdə gündə çox qıcıq olurdu. Aaa! Heç qanım qaynamırdı da. Mənim alnım açıqdır. Amma tanıyandan sonra gördüm ki, doğrudan da dəyərli qardaşdır. Təbrik edirəm. Xoşbəxt olsun. Amili təbrik edirəm. Xoşbəxt olsunlar inşallah. Hə, deyirəm, Amilə toy yaxınlaşır artıq. Tək elə yaxınlaşan toy olsun. Yəni, başqa şeylər yaxınına çəkirsiniz. Bəli. Nə oldu? Amil, sənə təbrik edirəm. İnşallah. Allah səni Mərdimbazardan uzaq eləsin. Bizim hamımızdan Mərdimbazardan uzaq eləsin. İnşallah bu toy günü gələcək də. Onda demək, baxırsa hamımızı xoşbaxt olsun. Mən də Amili təbrik edirəm. Yəni, Amil bizim şirkətin çox yaxşı bir əməkdaşıdır. Özü yaxşı qardaşdır. Yəni, xoşbaxt olsun. Təbrik edirəm Amil səni. Aydındır, aydındır. Heç nə var, Amil toyunu ancaq gəlib toyda təbrik edilmək lazımdır. Sabah hamımız yığışaq, qəşəng təbrik edək elə. Bizə bir çolpa bişirər, biz də yiyərik Allahın köməkliyindən. Anons qrupu adından təbrik edirəm Amilim.
xoşbəxt olsun qardaş. İnşallah gələn il bu vaxtı gözəl bir körpə səsi gəlsin o evdən. Dem tələsmə. Ürəkdir də, Amil ürəkdir. Allah xoşbəxt eləsin, təbrik edirəm. Öz adımdan, çalışdığım kollektiv adından. Təbrik edirəm, Allah xoşbəxt eləsin. Amilin toyu nə qədərdir? Aaa, söz yerin çəkər. İnşallah bütün cavanlar üçün olsun, bütün spesçilər üçün olsun. Təbrik edirik. Biz də Efirin adından, Efir şöbəsi adından Amili təbrik edirik. Ha, yaxşı görək, məzələm. Çəkmə. Gəl, çək ağlar. Axı ki, bugünü gördük, görəcəyik. Amilə ancaq onu arzu edə bilərəm ki, xoşbəxt olsun. Çünki o buna layiqdir. Amilin toyudur. Bəli, 2 gün qaldı, bilmirsən. Dəvətnaməsi gəlib baxmamışam. Maşallah, sağlamlığı yerindədir, maşallah. Hangi çəsidir ki, doğru? 6-sında. Təbrik edirəm Amil səni. İnşallah canla maşına iştirak edəcək. İnşallah. Təşəkkür edirəm. Sağ alı mənim başıma. Sağ alı çəkirsən mənim başıma. Sən solu qoyub başımıza daş salarsan. Təbrik edirəm sənə. Təbrik. Bir dəqiqə. Toyda görüşənədək. Hələlik. Gəl danış. Bravo, təşəkkür. Çox gözəl, çox gözəl. Aysu, minnətdaram. Elmana da təşəkkür edirik. Toy boyu istər toydan öncə. Elman müxbirimiz çox yaxşı müsahibələr aldı. Amil, sənə can qurban. Bizim rayonun, Füzuli rayonun Əhmədallar kəndi var. Bəli, deməli, orada toylarda, toyxana olardı da adətən. Mən bir 30 il, 25-30 ilin söhbətini edirəm. Toyxananın girişində bir yaşlı qadın vardı. Tum satardı, simişka satardı demiş. O toyda iştirak edənlərə. Kim ki təzə bəydi, kim ki təzə bəydi, evlənirdi. Gəlib bunun yanından keçəndə arvad bellirdi. Düzdür, o sənə şamil deyil. Həmin bəyə o arvad deyil. Yəqin ki, rəhmətə gedər, Allah rəhmət eləsin. Deyir ki, hə, sənin də tısın-pısın yatdı tay. Yəni ki, o subay vaxtı adam bilə. Çox belə, hə, emosional olur. Allah canını sağ eləsin. Çox yaxşı da hazırlanmışdı. Hamımız güldük burada. Bir daha təbrik edirik. Təşəkkür Aysu, minnətdaram. Bütün Space-in komandasına, başda rəhbərliyiniz olmaqla hər kəsə təşəkkür edirəm. Çox yaxşı, çox güldüm. Axşam mən gecə saatlarında bu sujetə baxdım ki, əslində istəyiblər toyda versinlər. Toyda bir kiçik problem olub, onu orada təqdim edə bilməyiblər. Amma oturub bu materiallara 7 ildir yayımlananlardan son 3 ilinə oturub baxıblar ki, orada nəsə götürək, kamranla bir yerdə və s. Buna görə minnətdaram, sağ olun, var olun. O bir nəfər dedi ki, müsahibədəki, heç nədən qorxma, qorxaq deyir. Onları da tapıblar. Gəl bunları çək, mən onları heç efirə verməmişəm, suroy kimi qalıb orada. Əl-qərəz, digər görüntülər də toydan da olacaq, amma bizim əsas bu bir məsələmiz də var hələ. Səsi çıxmır, bir onu göstərin, o dədəsi rəhmətliyi göstərin. Allah ona səsinə rəhmət eləsin. Bax, Aydın xan Əbilov deyir ki, toylardan və yaslardan yığılan pullardan vergi verilsin. Aydın xan Əbilovun bu sözü dünən mənə nə qədər yazanlar olub. Bilirlər ki, bizim verilişimizə gəlir, münasibətimiz var. Hətta dedilər ki, onu çağır və çağır. Mən ümidvaram ki, ilk açıqlanmadı bu. Yəqin ki, cəmaat o açıqlamanı gözləyir. Buyurun, Aydın xan müəllim, sözünüzdə qalırsınız yoxsa... Mən elə belə heç vaxt söz demirəm və nə demişəm, altından cızıb o sözü deyirəm. Hörmətli Amil bəy, sizin verilişdən istifadə edin və tamaşaçılara xüsusən də bildirmək istəyirəm. Biz post-neft erasında yaşayırıq. Artıq neftə bağlı gələn gəlirləri unutmaq lazımdır. İnsanlar xidmət sahələrindən tutmuş, restoran, toyxana və s. Biz ona ümumiyyətlə dünyada kreativ sənaye deyirlər. Mədəni sənaye deyirlər, o sənayedən vergi almağı bacarmalıyıq. Bu sizin xoşunuza gəlməyə bilər, xoşunuza gələ bilər, amma bu faktdır və bu bütün dünyada belədir. Siz Amerikada, YouTube-da bir dənə bir musiqini, Rəhman müəllimin bir gözəl ifasını indirsəniz, sərhədi keçəndə deyəcək elə qardaş, zəhmət olmasa get, Rəhman müəllim üçün pul ver və onun vergisini də ver. Verməsəniz, stop qoyacaq elə buraxmayacaqlar sizi. Bu, sivil dünyada, ümumiyyətdə, vergi mədəniyyəti deyilən bir ifadə var. O, vergi mədəniyyətinin önəmli və əsasdır. Siz insanların həssaslığını niyə belə nəzər alınır? İnsanlar nə əsas olur ki, 50 min, maşallah,
Siz toyxanaya pul verə bilirsiniz. 30 min pul yığılır, 40 min pul yığılır. Nə qədər pul yığılır çaydıxana bil o yasında. Yaxşı ki siz də orada da Vergilər Nazirliyində işləmirsiniz. 40 min müğənniyə pul verə bilirsiniz. Əlində elə bir imkanı yoxdur ki. Yaxşı ki işləmir. Bu adam vergilərdə işləsə bax bu adamın arabasından da vergi alar. Baba bu adam. Yox, o adam üçün, o adam üçün dövlət araba alsın deyənə mən deyirəm ki siz vergi verməlisiniz. Başa düşdünüzmü? Yaxşı bir vergi məmuru olsanız bir dəqiqə. Bir davam eləyəcəksiniz. Vergi məmuru olursunuz və sizi göndərirlər yas mərasiminə. Gedib orada necə diliniz gələr deyərsiniz ki, verginin pulunu ver. Baxın bir dəqiqə. Orada konkret nədən söhbət gedir? Sadəcə başlığı ola bilər ki, yas sözünü bilmirəm niyə çıxardıblar. Amma elə yaslar var ki, ondan da vergi almaq lazımdır. Hətta. Az qala ara qoyursunuz yasda. 20 dənə yeməklər kim qoyur onu? Ay, ay. Baxın. Altdan cızılmış bir fikir vardı. Orada deyilirdi ki, varlı və orta təbəqə, hansı ki toyda çoxlu pullar yığılır, onu xərcləri çıxandan sonra orada vergiyə cəlb olunur. Eyni zamanda kasıblar ki, pula görə toy edə bilmirlər, həmin o verginin o hissəsindən götürüb kompensasiya verilir, kasıbların balaları özlərinə toy edirlər və digər. Sizin heç biriniz bir nəfər əlini qaldırsın, sizin hansı saytda oxumuşsunuz o yazını? Oxumusan Amil bəy? Mən başlıqda oxumusan, gördüm. Oxumusan? Oxumamısan? Mən burada işləm, mən oxumusunuz, yox. Burada işləm. Mən oxudum. Başlığı götür, oxumamısan? Oxudum o işləm. Əgər bilməksənsə, sənin toyunda bu fikir mənim beynimə gəlir. Bilirəm, siz verilişdə istəmişsiniz danışasınız, Allah özümə baxın ki, gəlin danışmamışsınız. Və sizin toyunuzda o fikir bizim beynimizə gəldi. O normal bir fikirdir, bunu qəribçiliyə salmıyor. Aydınxan müəllim, vergi məmuru olsanız, yas yerinə gedib rahatlıqla pulu alarsınız mı vergi? Vergi mədəniyyəti keçmişdən üzü mediyadan üzü bu tərəfə Roma imperiyasını tutmuş Ərəb xilafətinə qədər töycü vergilər. Bu mədəniyyət dövlətçiliyin bir nömrəli atributu sayılırdı. Əgər siz vergi vermək istəmirsinizsə, vergi ödəyənlər olaraq, vətəndaş olaraq, əgər məmur o vergini sizdən almırsa, deməli hər iki tərəf oğrusuz, oğruluqla məşğulsuz. Və siz başqa şeylər gözləyirsiniz, bir-birinizə rüşvət verirsiniz, işinizi düzəltmək üçün, ona görə də olmasın deyənə. İndi burada kontekstdən dəyişdirdik, amma o cür yox. Yox. Siz dediniz ki, sizin mahiyyətiniz bu idi ki, yas və toylardan vergi yox. Mən yenə də o sözün altında qalıram, dururam, bəli. Yalnız toylarda yox. Ad günü keçirdirsinizmi? Keçirdirsiniz, zəhmət olmasa. Ad günündən də. Gəlirdən vergi verin, bəli. Baxın. Bir var ki, qardaş, gələn adam elə ancaq yerinin pulunu ödəyir gedir. Necə yəni? Orda necə? O hansı üçün orada idi deyə, çalvar da çıxart mənimdir, pəncəy də mənimdir, hələ ayaqqabını da deyir almışım. Gəlin biraz ciddi olaq, bu məsələ çox ciddi bir məsələ. Siz axın, siz yanlış istiqamətdəsiniz, Aydınxan müəllim. Baxın, bir dəqiqə diqqətli olun, zavodlar tikirik də biz, düzdür mü? Əvvəllər zavodda 3000 adam işləyirdi, onlardan biz vergi tuturdu əmək haqqından və yaxud gəlirindən. İndi o zavodda 3000 adam işləmir, 30 nəfər işləyir. 30 nəfərin vergisi ilə bizim əlilləri, bizim pensiyacıları... Onlar aydındır, aydınxan müəllim, siz sabah bu operatoru gelib bir soyda çəkiliş eləsə, deyəcəksiniz ondan da vergi verin. Onsuz o verməlidir da. O da verməlidir. Adam 20 manata gedir çəkilişə. O vergi verməlidir, o verir. Sadələşdirilmiş vergi ödəyicisidir. Pərdə olaraq, yasla pərdədir. Bəli, verməlidir. O da versin. Çünki ondan bu qədər, qəribədir. Sizin hər birinizin evinə ustalar gəlir, düzdürmü? Usta işləyir. 50 manat bəzən bir dənə divanı 9-cu mərtəbəyə qaldırır, düzdürmü? Bir qəpiyi heç kimə vergi vermir. Amma biz gedib bütün gün işləyirik, bizim işimizdən 100 manat, mən 400 manat, 415 manat maaş alıram, 100 manat vergi götürürüm. 15 min ildə pul keçirir sizə. Mən iş yerimdən yoxlaya bilərsiniz. GHT kimi nə qədər pul alırsan? Mən bir də izah edirəm ki, mən dövlət təhsilində işləyirəm, 415 manat. O ayrı bir GHT kimi maşallah, Lənkəranda gördüyün işləri görürəm. İç mərtəbəli, o hamısı 400 manatla mı olub? O hamısı 400 manatla mı olub? O 30 ilin əməyinin qiymətlidir. And olsun, sabaha sağ çıxmayın, 30 ilin əməyidirsə o. Heyf ki, sənin toyun təzə olur. İcazə verin, qoyun biz yanaşmamızı. Mən bu bitirim və yekunlaşdırım. Bütün yanaşmamızı. İnsanlar əgər vergi verməsələr, hər hansı bir ölkədə, onlar ya oğurluğa, ya korrupsiyaya qurşanacaqlar. Bu, hər birimizə aiddir. Aydın de bunlar. Bir daha... Olmasın deyənə, biz bundan sonra yeni vergi yerlərini müəyyənləşdirməliyik. Sözünüzdə qalırsınız. Bəli, bəli, altında da çizirəm. Siz niyə yası götürürsünüz? Toy niyə götürürsünüz? Toy və yaslardan. Yas bir dəfə olur. Fikrindən dəyişdi. Toy isə necə... Dəyişməyin. Adamlar 10 dəfə toyda evlənirlər. Hətta mən sizə bir söz deyim. Adam var ki, məsələn, Lətifəsi bizimkilərdən uzaq olsun, 3-4 dəfə toy edir ki, pul yoxsun. Bilirsiniz də onu? Qadınlar var ki, 3-4 dəfə ərə gedir, toy edirlər. Yoxdur eləsi. Kişilər var ki,
5-6 dəfə evlənirlər, pul yığırlar. Yaslar söhbətini çıxartdınız yoxsa yox? Yox, yas indi biraz spesifik məsələdir. Yox, yox. Bax, niyə dəyişirsiniz fikrinizi? Baxın. Qalın da sözünüzdə. Qalın sözünüzdə. Elə yerlər var ki, qalın sözünüzdə. Bizim elə bölgələrimiz var ki, yasda orada dəftər açırlar, pul atırlar. Versinlər mi? Versinlər mi? Da verir. Ay qurban olum, yasda yasda nə qədər pul verirlər? Yasa gəlib 10 manat, 20 manat pul salırlar da. Yasa yox deyir də, valla dəftər zad yoxdur. Siz bir də izah edeyim, izah elədim ki, izah elədim ki, çıxarış olandan sonra, yəni xərclər çıxandan sonra qalan xalis gəlirdən vergi verilir. Yastan 30 min pul yığılmır, ay kişinin oğlu, uzaq başı 1000 manat pul yığılır. Qoyun icazə verim, icazə verim mən də, bax. Bir dəqiqə zəhmət olmasa, qoy mən yanaşmam. Buyurun, bunu hər kəs bilir ki, icazə verim. Akşi, pensiyanı artırmağını istəyirsən, istəyirsən pensiyanı artır. İstəyirsən, akşi, istəyirsən pensiyanı artırsın. Haradan gətsin dövlət o pulu çıxartmalıdır. Vergidən götürmək. Yasın pulundan lazım deyil, yasın. Yasın pulundan nəsə vergi çıxmaq. Buyurun, Rəhman müəllim, sakit olaq. Bir dəqiqə zəhmət olmasa, mən öz başa düşdüyüm və qandığım qədər mən də yanaşmamı bildirim. Aydın xanım müəllimin xətrini istədiyi bir insanam. Münasibətimiz çox səmimidir. Bunu bildik ki, vergi vermək bir dövlətin, necə deyim, lap onurğa sütunlarından biridir də. Bunu bildik. Bunu bildik. Amma son zamanlar Aydın xanım, bir dənə zəhmət olmasa sakit olan, bir söz səs olanda fikrim yayınır sadəcə. Son zamanlar amin, mənim əzizim. Görsən ki, lap istər məmur olsun, ya kim olsun. Bu cəmaətin hissiyatına heysiyyatına toxunan elə bir cümlə işlədir ki. Elə bir cümlə. Məsələn, biri deyir ki, təqaüd yaşı 65-dən 75-ə çatsın. Mən heç 62 il, 65 il yaşamaq olmur. Necə 75-ə qaldırsan, cəmatın heysiyyatına toxunur. Biri deyir ki, ölkədə mina təmizlənir, uşaq pulu verilməsin. Minanın uşaq puluna nə dəxil var? Biri deyir, yastan pul yığılsın. Biri deyir, hə, bax o Aydın xan müəllimin təklifinə çox böyük bir partlayışa səbəb olub bunun da, həqiqətən. Elə bu açıqlaması lazım. Doğrudan deyirim. Yəni, insanlara qıcıq gətirən bir dənə açıqlaması. Ölü yerinə 10 manat, 15 manat, 20 manat pul yazır cəmaat. Valla 5 manat yazılır. 5 manat da yazılamır. 5 manat. Fikrimi tamamlayayım, xahiş edirəm. Orada hansı gəlirdən, Aydın xan müəllim, hansı gəlirdən söhbət gedə bilər ki, o ondan vergi versin? Bu bir. İkincisi də ki, mən toy edirəm, qız atasıyam. Bir 15-18 min, 20 min görürsən, ya 10 min, 12 min verib mebel alırsan qızına da. Bu Azərbaycan adət-ənənəsidir. Deyirsən ki, sən deyə bilərsən ki, bəli, sən deyə bilərsən ki, almasınlar. Özü alırsan, bankdan. Amma almasınları deyil, yəni bu adətdir. Sonra, nə bilim, oğlan edirsən, bu boyda qızıla xərçəksən, bu boyda nələr edirsən. Orada da gəlir, yığılır, indi də restoranlarda hamı bilir. Ən ucuz yer 50 manatdır, 80 manat, 100 manat. Nə qədər pul yığılacaq ki, mən ondan vergi verim? Özü də gəl, bura bax. Özü də gəl, restoran özü vergi verir də, mən niyə verməliyəm? Özü də o 50 manatlıq olan yerlər hansı vəziyyətdədir? Heç orada adam qonağını aparıb 30 durmağa da utanır. Birincisi, əslində Aydın xan bu ekspert rəyini verməsəydi, cəmiyyətdə bir həftədir ki, bu fırlanırdı bu söhbət, düzdürmü? Bu qədər müzakirələr, debatlar olmazdı. Yox, yox, yox. Sənin toyundan sonraki gün. Hə, hə, toyundan sonra. Baxın, bu qədər debatlar, müzakirələr olmazdı. Əslində, bu müzakirələr üçün biz bu fikirləri ortaya atırıq ki, görək, hansı məsələləri biz müzakirə edə bilərik. Bu bir. İkincisi də, necə olur ki, siz yenə deyirəm ki, dövlət xəzinəsini, lap sadə dildə izah edin. Dövlətin vergi sistemi onun xəzinəsidir və o xəzinəyə pullar gəlməlidir, sonra dövlət onu götürüb hər kəsə paylamalıdır. Məktəblərdən tutmuş, hərbiyə qədər, Qarabağın alınmasından tutmuş, pensiyanı artırılmasına qədər, düzdürmü? O vergi, bir gün neft var, sabah da neft olacaq, birisi gün neft olmayacaq. Sata bilməyəcəsi, günəş enerjisi gəlir. Dünyanın hər yerində yeni təkdən olacaq. Canım gözüm, ölünü çıxardı oradan. O olmayanda, yaxşı, Ukraniyada, Gürcistanda və digər ölkələrdə neft yoxdur. Onlar neydi də? Onlar həmin vergidən alırlar o pulu. Aydın xan müəllim. Siz bilin, o vergini verməsəniz, biz dövlət olaraq bankrot ola bilərik. Və bu polemikaların da gözəlliyi ondadır ki, biz sizə izah edirik ki, gəlin, fikirləşək, görək bu vergini biz hardan götürək, nədən götürək. Hamı bilir, biz hamımız vergi ödəyicisiyik.
biz de bir seriala çekirik, onun müəyyən faizini vergi ödəyirik, sivorta ödəyirik. Bu başka bir məsələdir. Ama sizin fikriniz ki, insan öldü, nə bilim, onun yasından və yaxud toy, o toy ilə, indi bilirsiniz cəmaat nə vəziyyətdədir. Mən adam tanıyıram ki, bir dənə üzük alıb, uşağına aparıb, nişan qoya bilmir. Gedir borc alıb, gedir o üzük. Bu adam, bu adam necə versin vergini? Gəldi çıxdım mənim dediyimə də. Və yaxud üzr istəyirəm, və yaxud bir dəqiqə fikrimi xahiş edirəm. Ay, kim verəcək o vergini tutandan sonra? Ona verəcək. Sosial yardım verilmir. Sosial yardım verilmir, qardaş, o vergini verilmir. Mən həmişə demişəm. Çox gözəl dedi. Dedi publikaya işləyir Aydın xanım. Bəli. Populist çıxışlar nə acaba publikaya? Aa, baxın. Bir də izah edirəm. Bir də izah edirəm ki, dərman acı olur. Bax bu işdə Rəhman müəllimi çıxıram çünki o bilirəm onun vəziyyətini. Rəhman müəllim bilirsən axşam sənə nə deyir? Publikaya işləyir. Bilirsən publikaya niyə işləyir? Birincisi bir nəfərin toyu olub, yaxşı gəliri var. O gəlirdən vergi verməyib. Bu konkretdir. İkincisi də ki, bu müəllimə publikaya işləyir. Özüm əlayam, bax sizin tərəfinizdəyəm, amma onun vecində deyək ki, sonraki məsələdə nə olacaq? Mən 5 ildə işsizəm. Mən təqdim edə bilirik, Matəş, varmı sizdə? Biz? Təqdim edək çıxaq reklamlara, bilirsiniz, davam edəcək bu məsələyə. Bax, indi bu Aydınxan müəllim deyəcək, həmin müəllimə də vergi versin, çünki qızıl alıb məktəbdən. Atıb kamdan atıb oradadır. Həli, olmalıdır. Reklamdan sonra siz loteriya udursunuzsa, loteriyadan vergi verirsinizmi? Hər birindən danışırsınız. Və əziz tamaşaçılarımız, Nigar, yenə də deyirəm, Nigarı gördüm, tanımadım. Tanıdın mı Tağım əllim? Valla, tanınmaz hala gəlib. Yəqin ki, inşallah indi çox da ağır deyil problemi. Mən dəhşətə gəldim ki, Nigarı bu halda görmək, dəhşətə gəldim, nələr baş verir. İnstagramdan Amil Xəlil səhifəsinə bugündən belə bəzi mövzularda biz tamaşaçıların rəyinə də önəm verilmişik, amma iki qat verəcəyib. Məsələn, storydə paylaşdıq, bugünkü mövzulardan biri həqiqətənmi yas və toylardan vergi verilməlidirmi deyə soruşmuşuq. Siz də qoşulursunuz, sonra da kommentar formasında son paylaşılan şərhdə yazı yazırsınız ki, mən onu səsləndirəcəm. Görək, neçə faiz insan Aydınxan müəllimin tərəfində olacaqdır, neçə faiz insan da... Mən çox düşünürəm. Tağım müəllim bayaq gələ zəngidir ki, ürəyim partlayır, onu deyəcəklərim var. Bu da dost. Ora çatmamış bir şey deyim. Əvvəla sizi təbrik edirəm, xoşbaxt olasınız. Bu evlilik sizə düşərli olsun, yəni günü gündən əriməyəsiniz, daha da çiçəklənəsiniz, gözəlləşəsiniz. Gözünüzün üstünə güz gəlsin. Bir dənə onu görməyənlər, bilməyənlərə... Siz deməsiniz ki, evlənən adam əriyir günü günlə. Bəziləri əriyir, bəziləri əriyir. Mən amma əminəm ki, Amil bəyin çox gözəl seçimi olub. Çünki mən bilirsiniz ki, elə şeylərə diqqət eləyənəm. Öz toyunda hop-stop oynayan gəlinlərin əleyhinəyəm. Nə bilim, pencəyini, köynəyini çıxardıb orada gəlinlə üzbə-üz durub, nə bilim, şalaxı oynayan bəylərin əleyhinəyəm. Amma Amil bəy sağ olsun ki, necə deyərlər, doğrultdu bizim etimadımızı. Mən ona çox inardım ki, çünki nə qədər olmasa yanımızda ola bəzi şeylər vardı. İndi buradan da bir şey götürür, oradan da bir şey götürür. Əminəm ki, inşallah xoşbəxt, gözəl, huzurlu bir ailəsi olacaq inşallah. O ki, qaldı Aydınxan müəllimin mövqeyinə. Aydınxan müəllim hərdən bu cəmatın elə bil ki, əleyhinə elə şeylər danışır ki, elə bilsən ki, hə, bu yaralı yerin üstə bastamaqdır. Bilsiniz, Aydınxan müəllim, elə olsa siz deyən kimi, mən başa düşürəm, sivil dünyada əslində qalsa hər şeydən vergi tutulur. Bunu başa düşdük. Misal üçün, bizim dövlətimiz onsuz da kifayət qədər bu kənd təsərrüfatında vətəndaşlara o qədər güzəşlər edib ki, vergi almamaqla, nə bilim, subsidiyalar ödəməklə, çünki bu bizə lazımdır. Bu bizim dövlətimizin inkişafı üçün, millətimizin məşğulluğun olmaz. Amma duraq indi, belə deyək də, onun əvəzinə durub biz toylardan vergi tutsaq, onda bu yazıq cəmat toya 100 manat yox, məcbur deyək 200 manat yazılsın. Onsuz da ağrıya-ağrıya gedirlər ki, maaşımızın yarısı toya getdi. Hələ toy yəsin demirəm, hələ mən bu... Bir sözlə, onda ya mənə elə gəlir ki, Aydınxan müəllim təklifi başqa cür eləsəkdi, bəlkə o da onu ağılından keçib. Misal üçün, artıq 8 cür salat lazımdır, nə bilim, artıq yeməklər lazımdır. Misal üçün, limit qoyulsun, kamera vasitəsilə izlənsin ki, orada, misal üçün də, ayə qardaş, evdə kebab çəkə bilmirsən, misal üçün, bir dəqiqə nə olar? Çox mənzilli binada yaşayırsan, başa düşürəm, kebab çəkə bilmirsən, istəyirsən Amilin toyunda gəlib kebab yiyəsən, bəli, süfrədə qoyulsun kebab, get supa evində içərsən də, indi kebabı burada yiyin. Başqa məsələ. Amma qardaş, 96 cür yeməyin olması, nə bilim, araqların belə düzülməsi, belə mən misal üçün onun əleyhinəyim. Bəli, eləcə də yas yerlərində.
Qardaş, mən dəhşətə gəlirəm. Elə bil ki, bunlar ölsü ölüb sevinir. Gəlin sizə şirniyyat verim, gəlin sizə meyvə verim. Yəni narazısınız da siz də bu açıqlamaya. Əlbəttə narazıyam. Hamı narazıdır bir Aydın xan müəllimdən, amma statistika var. Təsəvvür edin, bir 5 dəqiqədə artıq mən bu sorğunu vermişəm. Dediyim kimi, hər gün olacaq. Mən gözləmirdim ki, burada nəticədə, açıq deyim, indi faizi görəcəksiniz. Aydın xan müəllimin tərəfində olanlar da var imiş. Mən şoka düşdüm. Qardaş, bu olmalıdır da, pisması. Bu olmalıdır, əziz qardaş. Baxın, Tağım əlim, mən inanıram ki... Hər kəsin öz alıcısı var da, necə deyərlər? Mən inanıram ki, Tağım əlimdə o yazını oxumuyub və... O yaz əsas başlıqdan gedirdən. Həcaləti mən çəkməməliyəm. Bir kəlmə danışmırlar, bir kəlmə bir söz deyirlər. Ziyalı olaraq gərək yazdan mı yapışardınız, soydan mı yapışardınız? Bir kəlmə söz deyən kimi düşürsünüz onun üstünə. Heç fikirləşmirsiniz ki, bu sözü nə üçün deyir? Bu adam dəli deyil ki, özünü söydürsün. Düzdürmü? Aydın xan dəli deyil ki, durub birdən-birə desin ki, vergi. Siz başa düşün, biz bir daha izah edirəm, sabah neft də qutaracaq. Sabah digər imkanlar da olmayacaq. Siz vergini hardan götürüb dövlət xəzinəsini formalaşdıracaqsınız ki, ondan pensiyaya verəsiniz, ondan müəllimlərin pulunu verəsiniz, polislərin pulunu verəsiniz və s. və ilaxı. Yəni, bunun sadə bir izahı var. Əgər siz anlamırsınızsa, 5 ildən sonranı gözləyin. Bir anlıq fikirləşin. 30-40 il bundan qabaq nə idi? Maaş verilmirdi deyənə polis məsuliyyətsiz işlər gördü ilkin vaxtda Sovet İttifaqı dağılan zaman. Yazırsanız mı? Evlərinizə gəlib sizin hər şeyinizi oğlayırdılar. Nə eləyə bilirdiniz? Kime şikayət eləyə bilirdiniz? Amma sistem quruldu. Heydər Əliyev gəldi, konkret Azərbaycanı modern bir dövlətə çevirdi. İlham Əliyev onu inkişaf etdirdi və formatlaşdırdı. Dedi ki, bundan sonrasını fikirləşin. Çox qəribə deyib, bu hər bir insana aiddir, Tağım Əliyev. İnsanlar restoran sahibinə milyon verməyə hazırdırlar, 100 min verməyə hazırdırlar, 10 min verməyə hazırdırlar. Özləri özlərinə pul vermək istəmirlər, vergiyə, dövlətə vergi vermək istəmirlər. Ən dəhşətlisi budur. Bu bilisi nədəndir? Mən 3 gün bu barədə fikirləşirdim. Çox güman ki, bizim bilis ki, tariximiz çox mürəkkəb olub da, indi müstəqilliyimizi qazanmışıq və möhkəmləndiririk. Çox güman ki, biz həmişə imperiyaların nəzarəti altında olmuşuq. Ona görə də biz özümüz-özümüzə vergi verməmişik. Biz özümüz-özümüzə vergi verməmişik də, biz başqa xalqlara vergi vermişik. Və əgər siz yenə də o şübhəli yaşasanız, başqa xalqlara vergi verməmişik. Bir statistikaya baxaq, zəhmət olmasa, faiz mənə çox maraqlıdır. Neçə faiz daha təşə orada hədiyənlər? 14 faiz insan bəli deyib hətta. Onlar ağıllıdırlar. 86 faiz insan ağıllı deyil. Bəli, bir toplumun 10 faizi ağıllıdırsa o toplum inkişaf etmiş toplum sayılır. 14 faizdir bizdə artıq. Bizdə 14 faizdir, bu çox önəmlidir. Biz deməli 4 faiz hələ digər ağıllı millətlərdən də ağıllıyıq. Bu bəhs edir bizə. Biz ağılsızıq burada oturmuşuq. Onu bilmirəm, özünüz fikirləşin. Özünüz fikirləşin. Mən bayaqdan sizə izahatını verirəm ki, bu budur, bu budur, bu budur. Siz orada başqa söz demişsiniz, indi başqa cür izahat verirsiniz. Konkret mən demişəm. Aydın xan müəllim, düzgün danışmadınız siz konkret olaraq. Onlar hörmətlə qarşılamaq lazımdır. Onlar da indi kommentari yazacaq, mən səsləndirəcəm. Mən bir söz dedim. Mən dedim, o qədər yazanlar var, qoy yazsınlar, hərə öz səviyyəsini... Mən sadəcə təəccübləndim ki, 14% insan, o da azıq rəqəm deyil, hər kəs öz səviyyəsinin adamıdır, hörmətli Amil bəy, hər kəs öz səviyyəsinin adamıdır, başa düşürsünüz. Mənim üçün onların fikri maraqlı deyil. Mən nə deyirəm, deyirəm, bax, vergidə işləyirsən, sən necə girib yazsa deyə bilərsən ki, nə qədər yığılır, dəftəri getirir bura. Əla, izahını verim. Yadınızdadır, toylarda, vergilər nazirliyi toylarda iş deyə bilmirdi. Axırda nə elədilər? Axırda bir dənə aydın xat çıxdı, dedi ki, qardaş, ged orada kamera qoy və baxsınlar neçə nəfər toya gəlir, onun vergisini də o nəfərə uyğun da götürdü. Elə deyilmi? Ay ana, borcu varsa, zəhmət olmasa, o vergidən yığılan pul ki var, bizim təklif elədiyimiz formatda, versinlər kasıblara, mən demirəm ki, o məmura versin. Kimdir kasıba, kim verir, aydın xan məllim? Kim verir kasıba? Rəhman mən, biz sosial yardım deyilsin, sosial yardım nə formada verilir? Şifayət qədər verilir. Yadınızdadır bir nəfər... Yox, mən bir dənə, mən indi aydın xan məllimin, bax, bir dənə fikrini gəlin qəribçə sandım. Tamaşaçılarımızdan biri yazıb ki, 14% bəli deyənlər 100% verginin əməkdaşlarıdır. Əssalam, mütahabı gəlir. Bu da bizim səviyyəmiz. İndi qulaq alsın, yox, bir dəqiqə. Şəffaf bir sistemdən danışır. Amma əfsuslar olsun ki, bizim cəmaatımızın içi mən qarşıq, hər kəs o qədər vergi sistemində bax, qanunsuzluqlar görüb ki, deyir, onsuz da mən verdiyim pul gedib xəzinəyə çatmayacaqsa mən niyə onda onu verirəm? Dava bunun davasıdır. Əzizlərim, hər kəs bilsə ki, ödədiyimiz vergi sırf orada olacaq. Vallahi billahi sevə-sevə verər. Deməli, bizdə bu mədəniyyəti formalaşdırmaq, bu inamı formalaşdırmaq lazımdır.
Mən bir dəqiqə, baxın. Yeni müasir olmuş, yeni bizim polislər, Amir müəllim. Başqa ölkələr kimi 100 ilin, 150 ilin. Təbii ki, indi inkişaf edəcək o da olacaq. Baxın, Amir müəllim, bizim, bir dəqiqə, polis, bizim polis gedib, bir dəqiqə, gedib Türkiyədə, görüb ki, Türklərlə danışanda deyir ki, misal üçün, bax, bu dağın düzün ortasıdır da, sən burada vətəndaşa protokol yazırsan, şahidin yox, bir şeyin yox. Bəs bu necə şəkildir də, bizdə hakim o dəqiqə onu ləğv edir. Deyir, siz nə danışırsınız? Türk polisinə inanmamaq ən ağır, yəni şeydir, təhqir kimi bir şeydir. O cümlədən də belgiyə. Görün, görün, onlarda ümumiyyətlə həmin polisə inanmamaq, eləcə də o sandıq deyirlər, o seçki. Onlar ona namus məsələsi deyirlər. Yəni, sən ona girdinsə namussuzsan, sən bunu yalandan yazdınsa, deməli, gərək ümumiyyət cəmiyyətə çıxmayacaq. O qədər inan var. İndi biz də istəyirik ki, bəli, bizim vergi sistemində inan o qədər olsun ki, biz, bəli, hamı ürəklə desin ki, qardaş, bir madə alma, ala bu 2 manat qoy, cəmat polisəsə. İnstagramdan Amil Xəlil səhifəsində, story-də, yəni səhifəsində siz də keçib səs vermədə iştirak edin. O cümlədən komentarda elə onun aşağısına yaza bilərsiniz. 14% hələ ki insan deyir. Gedişahda biləcək görə Aydın xan müəllimə sonra yaxın bu bilirsiniz, bu faiz düşüb qalxa bilər. Gedişahda biləcəksiniz. Amma istəyən bir müəllimə var idi, bilirsiniz. Mən istəyirəm ki, yenə də deyirəm, komentarilərə baxılacaq. Cinayətlərimiz var. Biz bu gün ola bilər ki, çatdıraq yarsın. Amma sabah mütləq qaydada biz bu məsələlərə aydınlıq gətirəcəyik. Xırdalanda bir saylı orta məktəbdə, düzdür, müəllimə danışmalı idi. İndi mən gözləyirəm onun açıqlamasını. Bir qızıl hədiyyəsi söhbət oldu. Bir açıqlamaya baxaq, çünki nə baş verir? Sosial şəbəkələrdə hər kəs bu müəllimənin güya ki, valideynlərə zorla, Yaqut müəllimədə səhv eləmirəmsə, zorla qızıl aldırdığını bildirir. Bir baxaq, bir ekspertlərin də fikri mənə maraqlı olacaq. Bir baxaq. Belə, deməli, Xırdalan şəhəri bir saylı orta məktəbin müəlliməsidir, Yaqut müəllimə, Ağamaliyevanın. Bax, bu adımı ilə bağlı hətta nazirlikdə də araşdırma aparıldı. Çünki dünəndən sosial mediada bu məlumatlar gəlir. Yaqut müəllimə, telefonu açın. Mən yenə də deyirəm. İndi bir valideyn, qoy əvvəl ekspertlər desin, sonra deyərlər təsir edin. Bax, qoy mən fikrim ilə mən deyim. Bax, qoy, çox-çox üzr istəyirəm. Bu görüntünü çəkdirməyin özü yanlışlıqdır. Bax, təhqir deyil dediyim müəllim, müəllimə o hədiyəni qəbul edir. Bu, elə bir ağılsızlıq ki, bunu çəkdirəsən. Bax, indi bir məqam var, indi siz deyəcəksiniz, psixoloji yanaşma edək. Gəlinin qulağına taxarlar sırğanı, barmağına taxarlar. Əgər, məsələm, İraq olsun, mən Rəhman müəllimdən nəsə məcbur nəsə istəyirəmsə maddiyyət baxımdan, heç vaxt mən onun çəkilişinə razılıq vermərəm. Heç vaxt razılıq vermərəm. Amma bu, real olanda, təbii olanda, müəllimə deyir, mən alnım açıq, üzüm açıq. Nə var ki, burada verirlər, bir dəqiqə icazə verir, mən də fikrimi bildirim, mən də uzun illər müəllimə işləmişəm. Mən də, yəni ki, bu əgər valideyn tərəfindən təşəbbüs olunub və bu hədiyyə verilirsə, nə olar, müəllimə də insandır. İndi bəlkə də soruşulub ki, nəyə ehtiyacınız var. Normaldır bu, amma onu çəkmək, onu o şəkildə qulağında taxmaq, belə reklam eləmək, bu ayıb bir şeydir, mən fikirləşirəm. Aydın xan, mənim çıxışı geniş olur, biraz qoy bir şey deyim. Bu sualın cavabını Amil Xəlil qoydu. Qoy, indi saytlar onun yekə hərflərinin yazsınlar. Həqiqə deyirəm, mən onu deyəcəkdim ki, bu uğurluq işi gizlin eləyirlər. Nə bilim, siz demiş, məcbur olsa gizlin eləyərdik, hətta belə eləməyin də, yavaşca məcbur eləmiş amma sizə. Bir də var ki, yazıq durduğu yerdə durub, indi onu taxandadır günah, müəllimə neynəsin? Əlinlə belə eləsin ki, lazım deyil, indi mədəniyyət xatirinə dayanıb taxırlar. Müəllimə əlinlə belə eləməsin, sadəcə o çəkilişə icazə verməsin. Yox, çəkilişi öyrətdirməyib, çox şüman ki, bunlar üzr istəyirəm, məclisi təşkil eləyənlər, üzr istəyirəm nə olar? Bax, kamera görünsün, hamısını məclisi təşkil eləyənlər eləyib. Mən də çox əleyhinəyim ki, bir müəllimənin, yenidirəm, bax, müəllimələrin hansını biz bəyənmirik, oturub bütün günü telefonun qabağında, nə bilim, pudrası, kraskası uşaqlara zərrə qədər dərs keçmir, deyir ki, axşam gələrsiniz bizə, mən sizə belə deyək də, repetitor kimi, belə verməyəcəm dərs. Ola bilsin, bu müəllimə doğrudan da sevilən gözəl müəllimə olub, dərsini keçib ki, bunlar sevə-sevə, üzü gülə-gülə bunun qulağını, mən istəməzdim, müəllimi bu qədər alçaldı, bu sosial şəbəkələrdə axmaq-axmaq şeylər yazsınlar. Çox əleyhinəyəm. Əcəb ediblər, yaxşı ediblər, qoy naziri yaraşdırsın. Bax, indi bir açıqlama, rəsmi açıqlama gəldi, mən onu təqdim edim sonra. Ateş, elə ümumi planda verək yenidən görüntüləri, çox xarik edirəm. Və rəsmi olaraq deyilir, içli pəncərədə yox, ümumi. Xırdalan şəhər bir nömrəli tam orta məktəbində 4-cü siniflərin buraxılışı ilə əlaqədər keçirilən tədbirdə çəkilmiş video görüntülərlə bağlı bildiririk ki, Abşeron Xızır Regional Təhsil İdarəsi olaraq sözü gedən məktəbin ibtidai sinif müəllimi
Yaqut Ağamaliyevanın müəllim nüfuzuna xələl gətirən, artıq bu cümlə heç də yaxşı cümlə deyil, gətirən davranışını qınayır və belə halların yol verilməz olduğunu bildirir. Çox təəssüf ki, bu cümlə artıq rəsmidir, bəli, rəsmi gəldi mənə. Mən çox heyif, çox heyif. Çox heyif. Allah kömək yəni, olsun yenə bir də. Dövlət rəsmi idarəsinin, hansısa bir TikTok'da mı, nə bilim, sosial şəbəkədə mi, hansısa bir cahil insanların belə paylaşıb, belə bir şey eləməyinə əsas gətirib o müəllimə, yenidirəm, müəllimə zorla heç kimdən almayıb. İndi, qardaş, mən sizə bir söz deyim mi? Aydın xan müəllim, söz verəcəm sizə. Bax, indi bunu regional açıqlama verib. Regional, belə deyə, büro açıqlama verib. Və heç kim deyə bilməz ki, Yaqut müəllimə təkdir. Əgər o deyilən kimidirsə. Əgər deyilən kimidirsə, heç kim deyə bilməz ki, bu müəllimə. Vallahi billahi, salam sağ olum da yoxdur. Heç kim deyə bilməz, bu bir. Məndə elə məlumatlar var ki, bölgələrdə təsəvvür edin, bölgə var ki, hansı dağ kəndidir, orada ədəbiyyat müəllimi var. Ədəbiyyat müəllimini məktəbə götürmürlər ki, səni imtahanla götürməlidirlər. İbtidai sinif müəllimi gəlir, böyük siniflərə ədəbiyyat dərsi keçir. Arkadaş, kəndində var da ədəbiyyat müəllimi. Götür də bunu, götür, qoy işləsin də, vermə, maaşı 300 vermə, 200 ver. Yəni, bu pul yığılması, biz bilirik, məktəblər var ki, nə qədər desək də qarşısı alınmır, pul yığımı da var, gizlin-gizlin, əvvəllə müəllimlər istəyirdi, indi valideynin, hətta valideyn yox, valideynin bacısı o işlə məşğul olur ki, ayaman adı çıxar müəllimin. Deyir ki, abala, sənin də uşağın var, sənin də qrup açırlar, 10 manatdan ver, 15 manatdan ver. Əvvəl dediyim kimi, müəllim bu işlə məşğul idisə, indi məşğul olmur. Araşdırma aparılsa, əgər deyilənlər bu müəllimə haqqında gerçəkdirsə, halbuki mən biraz əvvəl də dedim ki, heç vaxt bu addımı atan adam heç vaxt onu çəkilişinə icazə verməz. Deyər ki, qardaş, sən alır. Otağımda verərsən. Başa düşürsünüzmü? Hər bir hal, amma məktəblər, kəndlər var, bu dəqiqə bizi izləyirlər. Orada uşaqlar var ki, öz müəllimləri məktəbə, yaxın, kəndə yaxın yerdə müəllimlər var, işə götürmürlər. Bakının, məsələm deyirəm, Mərdəkan qəsəbəsində doğulan, Aysu gedir, imtihan verir, gedir, düşür, Zaqatalanın hansısa Ucqar kəndində 2 ay işləyir. Sizə inandırım ki, bax, belə hallar var. Bax, bölgələrdən gəlirsiniz, görürsünüz kənd yerlərində nə qədər boşluq var məktəblərdə. Müəllim, fizika müəllimi, kimya, ədəbiyyat keçir, tarix keçir. Çünki deyirlər ki, buradan gəlməlidir. Halbuki, yenə də deyirik, imtihansız da bu adamları, adam ədəbiyyat müəllimidir, diplomu var, tarix müəllimidir, diplomu var, imtihandan az bal toplayır, qalır kənarda, ibtidai sinif müəlliməsi gəlir, müəllimi gəlir, dərs deyir böyük siniflərə. Amir, 3 ay qalır, çıxır, gəlir, deyir qardaş, mənə deyilənlər olmadı. Bu bilirsən nə oxşuyur, mən təşəkkür edirəm ki, sən heç olmasa burada o yazıq indi çox pis vəziyyətdədir. Veriliş olaraq heç olmasa siz müdafiə elədiniz. Bu bilirsiniz nəyə oxşuyor? O deyir kimin ki pulu var, yiyib içəndə, deyir ki, deyirlər ki, yiyib içən oğlandı. Kasıb olanda deyir, əvvəl kəs alqaşdı. İndi bax, bu da 10 günə döndü. Kimin ki arxası var, belə şeyləri eləyir, özə deyir, əcəb eləyirəm, alıram. Mən belə məlumatlar da bilirəm. Amma onun üzünə baxanda, valla, mən də tanımıram. Baxırsan ki, belə... Normal bir insandır da, nurani bir insandır. Bir daha təqdim edin. Onu kim ictimailəşdirirsə, mən o adamı qınayıram. Amma mən sizə bir söz deyim. Bəli. Yadınızda da bir dərəbə bu dəqiqə həmin məktəbi bağlatdıracaq Adıxan. O statı gətirmişdi bir dəfə. Yaponiyanın baş nazirindən soruşurlar ki, necə oldu bu inkişafı əldə etdiniz? Dedim, müəllimə, orta məktəb müəlliminə mən nazir qədər maaş verirəm. Siz... A, belə danış deyək, hə, ayma. Mənimlərin maaşını artırıb. A, belə danış, gələk öpək, nəsən? O Hicran teatrında deyib. Baxın, bir dəqiqə, baxın. Hə, bax, belə deyim. Həmin müəllimənin, yəni, bədən dili var da, Tağı müəllim, görürsünüz. O müəllimə görürsünüz ki, mədəni xanımdır. Heç bir müəllim üçün valideynlər belə qonaqlıq eləməzlər və hədiyə yığışım almazlar. Pul verə bilərlər və s. və ilaxır. O müəlliməyə o qızıldan 100 qat, 1000 qat... Bəli, xüsusi diqqət var. ...bəxşişlər lazımdır vermək. Müəlliməyə xüsusi diqqət var. Biz hər birimiz, inşallah sən də evlənmişsən, uşağın olacaq, sən də valideyn olacaqsən, sənin də başına gələcək və tez gəlsin, sənin də başına görəcəksən. Bizim özümüz öz uşaqlarımızı idarə edə bilmirik, amma o müəllimə 30-40 dəli uşağı orada, dəlisov belə deyədik, çoğunlu dəlisini orada sakitləşdirir, dərs verir, onu tərbiyələndirir, sivil bir vətəndaşa çevirir. Haçan biz bu müəllimlərə o hörməti qoyacaq? Hər dəfə bir xırda bir şey olan kimi o boş adamlar, yenə bayaq sənin xoşlamadığın o 84% düşür o müəllimənin üstünə. Müəllimləri aşağılama. Necə ola bilər? Oturduğunuz budağı siz necə kəsə bilərsiniz?
Tamam eləyək. Ateş, statistika təzəni bir təqdim edək. Təzəni bir təqdim edək. Mənim də qulağıma deyin. Görək, maraqlı fikirləri, kommentarları səsləndirəcəm. Neçə faizdir? 8% bəli deyir indi, 92% xeyir deyir. Və şərhləri oxuyacaq və tamaşaçılarımızdan zənglər gəlir ki, fikirlər var. Zəhmət olmasa, səsdə kimdir bugün? Yadigar, yadigar, mənim səsimi bağla, hamın səsimi. Açın, aç, dedim, hamının əvəzinə dedim, daha zəng eləməyin bundan ötürü, çox xahiş edirəm, hamının əvəzinə o xoş sözlərdən dedim. Hələ belə şey olmamışdı efirdə. Hamının da ürəyindən oldu, narahat olmayın, hamının da. Ya, zarafat bir yana 8% insan, amma yenə də faizin olmağı doğrudan da mənim üçün maraqlıdır, 8%. 270-dən çox insan hə deyib, deyəsən 3000-ə yaxın insan yox deyib, belə, indi hələ bu... Deyəcəksiniz, deməyin, eləməyin, eləməyin, o da insandı, o da bizim vətəndaşımızdır. Başa düşmə, o da insandı nə deməkdir? O da, o da vergi verir, o da vergi verir, vergi verən insanlardan da. Ey ki. O, qoy görə yaxşı tərifləyən insanlara söz verək. Gedir, buyur. Öncə də sizi salamlayıram, sizlərə təbrik edirəm, xoşbəxt edirəm. Kez o mövzu. Həyatda necə neynim deməyəsiniz, qoşa qarıyasınız. Amin, amin. Aydın xana kez. Ətxəm əlim. Deyirsiniz ki, vergi verilməlidir, düzdür. Tağım əlim deyir ki, yeməklər düzülür. Mən o həmən yerdə işləyən bir adamam, xanımam. Mən özüm də görürəm toyları, gələ-gələ də görürəm. Elə toy var ki, şəxsən mən özüm görmüşəm. Hər şey düzülüb ora. Yazdır 500 nəfər, 600 nəfər. Gəlir üsul, gəlir toy başlayanda, heç o 500 nəfərin çağıran adam gəlmir. Gəlir haradasa 150 adam o. Onda bəs necə versin? Bax, bir dəqiqə, bir dəqiqə. Kim sizi məcbur edir 500 nəfərin toy edir? Ətxam əlim, siz özünüz, oğlunuz var. Bir dəqiqə, var iki oğlun var. Oğlunuz var, Allah xoşbəxtdir. Sizi kim məcbur edir 500 nəfərin toy edir? Bir dəqiqə, bir dəqiqə. Məlim, oğlunuz var. Toy eləmişsiniz. Baxın. Yox, toy eləmişsiniz məlim. Siz öz övladlarınızın toyunu belə... Yox, sualıma cavab verin. Övlad toyundan belə qazanmaq istəyir bu cəmiyyət. Başa düşürsünüz. Yoxdur, qızı var. Mən uşağıma toy edirəm. Yoxdur. Mən pul atmışam, gəlib pul atmışam. Mən toylara gedirəm. Bax, ay xanım. Mən toylara gedirəm. Toylara gedəndə, yəni uzaq adamlar olanda, amma dostu da çağırıb, məcburam. Onun da 10%-ini gedirəm, 50 manat atıram. Elə bir ki, restoranda yedim, içdim məsələn. Aydındır, bunlar aydındır. Xaric edirəm, bir dəqiqə, bir neçə komentar. Bax, maraqlı fikirlər var. Bir dəqiqə, çağırmayacaq bu adamlar toyumu. Bir dəqiqə, sakin olun, nə olar? Sizi kim məcbur edir? Aydın xanım əli, bir dəqiqə. Avropada məyə 500 nəfərli toy edirlər. Rusiyada 550 nəfər gəlir, normal adam kimi otururlar, yiyirlər, içirlər, rəqs edirlər, danışırlar. Aydın xəmələm, aydındır, mikrofonu qoyun yerə. Bir saniyə, aydın xəmələm. Yazırlar ki, İraq olsun, gecindən olsun, özü ilk adım ata bilərmi, yaz yerlərində vergi verə bilərmi? Məsələn, Tuzali xanım var o yazıq. O qadına və o günə yazanlara əlbəttə ki, mən bir söz deyim. Hədiyədən bir... Öz başlarına da gəlsin. Çünki bu adamların çoxu mənə o sözü deyir, mən də izah edirəm. Məsələn, bizdə son 5 ildə üzür düşüb. Gezdən, bacım gezdəsi rəhmədə gedib, atam rəhmədə gedib, mənim yoldaşım rəhmədə gedib. Kimsə deyə bilməz ki, biz pul yığmışıq orada. Məclis eləmişik, çay vermişik, bir gün yemək verilib, hesan verilib, gücümüz olur. Hədiyədən verici olmaz deyirlər. Orada pul almamışıq. Amma yenə də deyirəm ki, mən əgər orada pul yığsaydım, gəlir gəlsəydi, bəli, vergilə nazirinə zəng gelib deyərdim ki, qardaş, mənə 5000 pul gəlib, onun 2000-ini vermişəm. Eysana, 1000 manatı da vermişəm başdaşına, 2000 burada pul var. Məntiqli davransın deyirlər Aydın xan müəllim. Kamranı çağırın bura. Və... Kim məcbur eləyir sizi, xanım? Kim məcbur eləyir sizi 500 nəfərli toy eləyin? Eləməyin. Balaca zahir. Deyəcək, Aydın xan müəllim vergilərdə işləmək istəyir deyənlər var. Heç yerdə işləmək istəmirəm. Bir daha da deyim. O kişi niyə belə danışır, danışığını bilsin deyirlər. Yaxşı mənada da yəni, yaxşı mənada, yaxşı mənada. Aydındır. Deməli, hörmətli aparıcımız 10-cu sinifi qutarmayanların fikirlərini oxuyur. Xeyr, 10-cu, 2 uşaq anasıdır, bax gördüm profildə. Oxuyur, nə olsun, 9 uşaq anası da ola bilər, 10-cu sinifi qutarmır.
Aydındır. Neyse, bunlar aydın məsələdir. Yenə də dediyimiz kimi bu məqamlara aydınlıq gətirəcəyik. Səbirli olaq, çox səbirli olaq bu məqamların hər birinə bir mənalı olaraq yanaşacaq. Amma bir mikrofonu verin Nigara. Nigar 8 uşaq anası. 8 uşaq anası Nigar aylar öncə verilişimizdə oldu. Mübahisələr oldu. Qardaş bağışlamadı. Ana belə, ata belə, nəsə də belə biraz qarma qarışıqlıq, amma o ayağının üstündə dayanmışdı. Amma Nigarın indi qəfil gəlib digər görüntüləri bilmirəm. Atəş baxar yenə də arxivimizdə varsa, olmazsa bu təqdim edərəm. Nigarı bura gətirən məqam nədir? Mən eşitdiyimi demək istəyirəm və deyirlər ki, sən uşaqlardan bir neçəsini uşaq evinə vermək istəyirsən. Bəli, keçən dəfə vermişdi oldum. Nigar ananı sığınacaq evinə qoymalıyam, çünki Amil müəllim. Heç sürə mən onları sağ olsun Göyçayda internet məktəbində oxuyurdular. İndi sağlamlığım imkan vermir. Nə olub sənə? Niyə belə arıqladın? Bilmirəm valla. Üç həkim yanına getmişəm, hərəsi bir şey deyir. Heç birinə də inanmıram. Son ümit yerim sizsiz. Müayinəyə göndərərik. Yəni, çox arıqlıyıb, hə, Tağım əlim? Amir müəllim, biz bayaqları ondan Nigarla bir danışdıq. Bir doktor dedi ki, zəhərli zobdur. Nigar, bir dəqiqə qulaq asdım, mən danışdım. Nigarda zəhərli zob var, deyir, bütün bədənimə yayılıb. Nigar mütləq endokrinologa yəni, müraciət eləməlisən. Çünki mən zobdan əziyyət çəkən bir insan kimi bu xəstəlik insanın həyatını məhv edir. Əgər mübarizə aparmasan, yəni müalicə eləməsən. Onun üçün də mütləq sən həkimə müraciət eləməlisən, həkim sənə müayinə yazmalıdır, müalicə yazmalıdır. Nigar xanım. Bəli. 8 uşaq dünyaya gətirməkdə nə idi məqsədiniz? Nə fikirləşmişdiniz ki, 8 uşaqla gətirim dünyaya? Mən uşaqlarımı böyüdürəm, Allaha şükür, heç kəsin üstünə heç nəyə getmirəm. Allahın verdiyi paydır. Yox, Allaha qurban ol, Allahın verdiyi pay başqa şey. Verilişdə olmuşam, necə olduqları da, necə onları saxladıqları da bəllidir. Yox, 6 əsgər böyüdürəm, Azərbaycan əsgər böyüdürəm. Məsələ burasındadır ki, Amir, 4 dənə balacalar. Məsələ burasındadır ki, dünyaya gətirmişsən Allahın verdiyi payda, Allah hamıya verir, 15-18 dənə də verə bilər Allah. Allah istəsə verə bilir, yəni hər kəs bunu mümkün. Amma indi uşaq evinə verim, sənə necə baxarlar? İndi saxlaya bilmirəm uşaq evinə bilir. Yox, uşaq evinə həmcəlik vermirəm. Sən onları dünyaya gətirəndə imkanın nə qədər idi ki, sən onları gətirdin? Sentyabr ayına qədər, məlim, 3 ayımı, mən biraz malcı olum, 3 ayımı sentyabr ayından təzədən uşaqlar keçəcək Göyçay internat məktəbinə. Çünki işləyirəm, baxa bilmirəm. Harada işləyirsən? Elə həmənki yerimdə, şəhər sabitliyim. Ərinlə də barışmadın. Barışdım, getdim. Buradan sonra bir ara barışmışdım. Hər gün bizə işgəncə, hər gün, nə bilim, efirdə deyiləsi şeylər deyil. Hər gün uşaqlara əzab eləyir. Yaşları neçədir, 4 uşaqlar? Hüseynlə Dəryadır, 3-də oxuyur. Səbutaydı, 2-də oxuyur. Dünyamindir, Nalovaya gedir, yəni hazırlığa gedir. Yəni, sağlamlığımla məhdudiyyət. Gedirəm, kim baxsın? Sağ olsun, bacım baxır, sağ olsun, qızım baxır. Qızım da deyir, ay ana, işləyim, mən də işləyim. Oğlum deyir, mən də işləyim. Özümüzə bir daxma qaraldaq. Bir otağımız olsun. Rəhman müəllim, ailə planlaması var da yəni. Rəhman müəllim. Qəribçiliyə salırsa, o deyir ki, məsuliyyətli valideyn olmaq lazımdır, xanım. Mən məsuliyyətli valideynəm. 8 uşaq doğmuşsun, 4-ünü vermişsin internata, hökumət böyüdəcək, sonra deyir ki, əsgər böyüdürəm mən. Hökumət böyüdür, biz böyüdürük, dövlət böyüdür. Evim yoxdur, məllim, evim yoxdur. Hə, 8 uşağı niyə doğurdun, evin yoxdur? Evim yoxdur. Ərin də səni döyür. Səni kim məcbur eləyir 8 uşağı doğ? Kim məcbur eləyir də? Ərin səni döyür, təhqir eləyir, uşaqlar evi döyür. Məllim, evdən çölə qoymurdu, həkim aparmurdu, işgəncə verirdi, küçə tanımırdım. 8 uşağı necə doğa bilərsiniz, əziz bacım, sonra da xəstələnirsən. Məllim, böyütmüşəm, əsgərdilər. Nə əskərdiyisə? Əskərdikdən getmir hələ söhbət. Onlar deyir ki, yəni bunları düşünmək lazım idi vaxtında. Amma da indi təzə mod çıxdı. Zamanında bunları düşünmək lazım. Təzə mod çıxdı ki, əskər böyüdürür. Ana yaxın durmurdu, xala yaxın durmurdu, ailə mənə əzab eləyirdi. Kim nə bilirsiniz başıma nə gəlir? Baxın, nə qədər insan məsuliyyətsiz olar ki, 8 uşağı bəlaya salasan. Sonra da deyəsən ki, ərməni döyür, sonra da deyəsən ki, zobun var. Vergisini ödəyəcəm, narahat olma. Necə ödəyəcəksən? Ödəyəcəm. Sən hələ bir işdə bir normal uşaqları saxla sonra. Əlbəttə ki, 120 manat adama hökumət verir buna pul.
120 manat maaş. Alır o pulları xəcir özü üçün uşaqları da Aydın müəllim, xeyr, artıq keçdi. 120 manatdır. Artıq keçdi. 75 manat pul alıram belə əyinlərinə, başlarına da kvartiralara verir. 120 manat. Xeyr, 75 manat alıram. Bir dəqiqə, Nigar, qərarın qətidir. Canım ağrıyır mənim. Görüntüləri var. Bir təqdim edirəm. Sənə görə deyirik ki, bax indi xəstələnmişsən, gəlmişsən. Bir dəqiqə Aydın xan müəllim. Yəqin ki, onun səhhətində olan problemlə əlaqədardır ki, var ateş, onu mənə çox maraqlıdır. İkili pəncərədə qalsın. Bax Nigar budur. Bax Nigarın aylar öncə gəlişi, bax görün dəyişim. İndi burdakı görüntüsünü də verin indi bərabər. Yəni 8 uşağa baxmaq asan iş deyil. Nigar, üzr istəyərək soruşmaq istəyirəm. Yəni birdən belə yəni bu qədər insan dəyişərmi bu qədər? Çox təəssüf. Çıxaq, çıxaq görüntüdən. 4 uşağı rəsmi olaraq verməlidir mi Tağ müəllim? Uşaqların haqqına girmək olmaz. Əgər ana onları doğrudan da saxlaya bilmirsə, ac saxlayacaqsa, sus saxlayacaqsa, qoy dövlət baxsın. Aydın xan müəllimin sözündə eləcə də burada eləşənlərin hamımızın, səndən də qabaq bilməm, yadına bir nəfər gəlmişdi, 9 uşağı olan biz. Kişilərin ən çox üstünə biz düşürük, düzdür, kişiləri qınırıq. İndi qadındır da, belə baxanda biz bilmirik, onun ixtiyarı öz əlində olub, yoxsa yox, uşaqlar dünyaya gətirəndə, nələr baş verib evdə, indi biz onu deyə bilmirik, ona görə. Amma bu günləri sadəcə buradan elan eləmək istəyirik ki, əzizlərim, uşaqların haqqına girməyin də, bu uşaq doğulanda normal tərbiyə, təlim, təhsil, bəli, qidalanma almalıdır. Əgər ala bilməyəcəksə, əgər onu sənə üzüşdürəm, elə, nə bilim, elə belə əşya kimi tullayacaqsan, qırağa öz başına böyüsün, elə eləməyin. Məncə o, Ərdoğan dediyi o 4 uşaq məsələsi də o da belə bu formada deməyib. 4 uşaq belə bu anda çox deyil. Bir də, İndi biz bilmirik, hələ ki bizdə uşaq pulu söhbəti yoxdur. Əvvəl Sovet dövründə verirdilər hər uşağı. Ona görə deyək, Aydın xan müəllimin özünün bölgəsində 5 dənə uşaq olana deyirlər, sən yəqin səndə problem var, niyə 5 dənə uşaqdır? 8, 10 və daha üst çox uşaqlar olur da, düzdür. Çünki onda dövlət məcburi işlədirdi insanı, məcburi. Burada məcburi bu günləri heç kim işləmir. Məcbur adam iş verirdilər, uşaq pulu verirdilər. Sən əlbə işlə qalmırdı. Yəni sən onun dərdini çəkmirdin ki, mənim uşağım niyə çoxdur? Əlbəttə orada yeməyi, içməyi, paltarı, nə bilim, məktəbə gedirdilər, formasını, hər bir şey pulsuz idi da. İndi kapitalizmə keçmişik, xaric edirəm, kapitalizmə də uyğun, gəlin davranaq da. Tək biz keçməmişik, bütün dünya keçməmişik. Bəli, gəlin davranaq da. Yəni biz necə zamaniyə uyğun biz davranmalıyıq. Adəxan mənim gözəldir. Bu günləri 8-10 milyonun, 1 milyonun əsgər olmağına da ehtiyac yoxdur. Qardaş, hər şey dronlar edir daha. Ümumiyyətlə, əsgər yalnız bu dəqiqə, birazdan bəlkə o həddə gəlb çatacaq ki, misal üçün də pullu, muzlu əsgərlərimiz olacaq. Və bu da dünyada var. Dronla da biz nə istəsən eləyəcəyik. Dünyada da var. Yəni, söhbət onu demək istəyir ki, onu hər dəqiqə adamın başına vurmayın da, əsgər böyüdürəm deyə. Hamı bu vətən üçün çalışır. Mən də onu demək istəyirdim ki, zəmanə indi elə dəhşət olub ki, gedirsən küçədə cavan-cavan oğlanlardır, pis vərdişlərə qurşan. O uşağı tərbiyə eləmək lazımdır, ona təhsil vermək lazımdır. Yəni, əgər sən bu uşaqları məktəbə qoya bilməyəcəksənsə, nə bilim, bunun asudə vaxtını səmərəli keçirməsi üçün idmana qoya bilməyəsən, başqa bir dərdəyə qoya... Aparım, hər yeri aparım, xeyr. Aparmaq... Xeyr, aparım, xeyr. Mənim uşaqlarım deyəməz ki, anam bizə aç saxladı, susuz saxladı. Nigar, aydındır. Yenə də bu məsələ ilə bağlı biz danışacaq istənilən halda. Daha bir nənəmiz var burada, dəvət edeyim, hara getir? Gəl, gəl. Yeri gəlmişkən, görüntülər də birazdan olacaq, tamaşaçılarımızdan gözləyən Teymurun nənəsi buradadır. Teymur da gördünüz necə kökəli dəyişib, indi göstər köyün. Teymur, maşallah, akürlə, çiçəklə gəl, bir alqışlayaq bu nənəmizi. Gəl, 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 can, can, can. Çox gözəlindir, gəl bura, bura gəl. Çox dəyərli nənələrimizdəndir. O cümlədən mən buradan Gülbəyaz nənəni də salamlayıram, Tamilla xanımı da salamlayıram, hər biri bax belə tamaşaçılarımız. Nədir, günlə çiçəklə gəlmişsən, tağım əlimi gətirmişsən onu. Sən qurban olun. Yox, yox, özüm. Can, ona da gətirərəm. Sənin toyu münasibətindən təbrik edirəm. Allah köməyəm. Xoşbəxt olasan. Atın sənin xeyri görürsün. Amin. Çox sağ ol. Necəsən? Mən sənə demişəm, o bir məsələni də bu həftə əldə edəcək. Yaxşı mı? Bu da... Can, Teymur qardaş çox dəyişib. Onu biz xatırlayırıq Teymuru buradan yola salanda. Görürsən mi necə kökəlim? Bilirsən, sən neynəmsən? Sən mənim oğlumun sönən çırağın yandırmışsın. Can, Allah köməyin olsun.
Allah kömək olsun, var ol. Düz deyir, səbəb olmuşsan qardaş, düz deyir. Allah öpüm səni gəl. Səhaba yazsın. Gələn həftə bu həftə içində çağıracam o bir məsələ ilə bağlı, yaxşı mı? Narahat olma, çox sağ ol. Bir alqışda bu nənəmizi də, Allah kömək olsun. Teymur, çox sağ ol, əziyyət çəkmişsiniz. Gələcəm inşallah bir gün çay içməyə. Yox, gedin. Mən gələcəm ə çay içməyə. Sən, mən üçün təni, alqışda həndə. Astəğfurullah, inşallah, inşallah, qoy tək, tək can. İmişəm. Can, can, Allah köməyin olsun. Allah, o qədər gözəl nənədir, o qədər gözəl nənədir. Get, öpürəm səni, zəng eləyəcəm. Yaxşı mı? Bir digər bir məqamımız var, bir başqa məsələmiz var. Bununla bağlı mütləq qaydada mən bu məsələni də həll eləyəcəm, Allah qorusun. Mütləq, mütləq, mütləq. Səndən halda bu barədə danışacaq. Yenə də deyirəm, statistikanı birazdan təqdim edərik edişətdə Amin Xəlil səhifəsində gələn rəylər və storiyada sizlər də qoşula bilərsiniz. Son nəticənin, çox maraqlı bir nəticə var, mən onu gedişatda deyəcəm. İndi bilmirəm, özə rəqəmlər də artır, azalır, artır, azalır. Amma toyun görüntülərindən də bir təqdim edək. Tamaşaçılarımız gözləyir, elə bir gərginlik bugün deyirlər çox olmasın. Amma burada 4 cinayət hadisəsi var ki, biz sabah bunları danışacaq. Hətta mən bir anons verim. Bu yaxınlarda bura gələn bir xanım var idi ki, dedi ki, mənim hətta adını çəkdiyi ikinci yoldaşı ilə bağlı böyük bir görüntülər gəlib. O cümlədən Quba cinayətindən də danışacaq və s. hər birinə liriklə bağlı. Ola bilər sabah ilə biz lirikə də yollandıq. Yəni, bilmə olmaz, nələr baş verir. 28 yaşı var idi oğlunuzun, Allah rəhmət eləsin, danışacaq. Amma bir görüntüləri bugün baxaq, tamaşaçılarımız dediyim kimi çox gözləyirlər. Baxaq, qaydaq. Təşəkkürlər deyəcəm birazdan. Toy ilə bağlı sosial şəbəkələrdə həmkarlarım məlumatlar verirdi. Minnətdaram, onlara ilk olaraq təşəkkürümü bildirim. Elman, sənə təşəkkür edirəm, bizim müxbirimiz. Güleymana təşəkkür edirəm. Orada böyük can fəşanlıq elədi bizim, mənim məhəllə uşağımdır. Ekspertlər təbii, hər kəs oradaydı. Bir daha təqdim edin Atəş və orada hər kəsin haqqı var və haqqını da halal eləsin tamaşaçılarımız. Göstərək o görüntüləri bir daha ikili pəncərədə. Və Tağı müəllim də gəlib orada iştirak elədi, hər biriniz iştirak elədiniz. İştirak edən hər kəsə minnətdarlığımı bildirirəm. Biraz əvvəl o maraqlı sujetə görə bir daha mən Aysuya, Kamrana və əməyə keçən hər kəsə, Laləyə, montajör Lalə oxuyub, Turqay oxuyub bu mahnını da hər kəsə təşəkkür edirəm. Bir baxaq toya. Çox əhval-ruhiyyəm var, çünki mənim bugün çox sevdiyim bir gözəl bir qardaşımın toyudur, Amilin toyudur. Və neçə illərdir mən Amilinlə bir yerdə, yəni biz həmkarıq da, yəni neçə illərdir ondan çalışırıq, vuruşuruq.
güzel lahiyelerle lahiyelerine biz gelir bir sahne bir sahnene bölüşürük. Amil hakkında ben çok şey diyebilirim ama sadece olarak öyle ürəyimdən gəlməm bir iki kəlmə diyeceğim. Dostluğa, kardeşliğe etibarlı bir oğlandı. Bugünkü gündə özümə borç bildim ki, mən Amilin toyuna gəlim, iştirak edeyim, onun sevincinə şərik olum. Valideynlərini təbrik edirəm, bütün Amil istəyənlərin hamısını təbrik edirəm. Biz də Amilin dostlarıyıq, Amil bizim əzizimiz, kardeşimizdir. Təbrik edirik, xoşbəxt olsun, cəmi subaylar üçün olsun. Sizin kapınıza gelin xeyir işlere. Biz hemşe xidmət göstereb cemaata bugünkü günde de öz əziyyətindən, xidmətindən geri kalın. Hoş gelmişim bugünkü mənzimizə. Şey verir, televizyon verir teler. Doğrudan. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Amil dəyərli qardaşdır. Allah xoşbəxt eləsin. Bir-birlərinə sədaqətdə olsunlar. İnşallah yar yanlardan olsunlar. Əla, süper. Necə ola bilərik? Xoşbəxt olsun bizim Amil dostumuz, qardaşımız. Çox xoşbəxt olsun. Həqiqətən Amil buna layiqdir. Amil, səni təbrik edirəm. Xoşbəxt olsun. Bu toyda elə iştirak edirəm ki, elə bil öz doğma qardaşımın toyunda iştirak edirəm. Amil mənim üçün qardaş qədər əzizdir və Amilə qardaşımı arzulayacağım, xoşbəxtliyi arzulayıram, ailə saadəti arzulayıram. İnşallah Allah buradan kəsərsən də. Amili təbrik eləyir. Çox sağ olun. Sən dünyanın ən halal çörəyini yiyən bir insansan. Və Allah səni xoşbəxt eləyir inşallah. Bu qədər. Amillə mən həm belə deyək də həmkarıq. Yəni biz ATV-dən bir-birimizi tanımışıq. Həm mənim həmkarımdır, həm dostumdur, həm qardaşımdır. Və ən çox da məndən də çox mənim atamla yaxın dostu. Yəni Amil, səni təbrik edirəm. Bütün belə deyək də o hədəflərinə sağlam canla çatasan. Amil bizim dostumuzdur, qardaşımızdır. Amillə uzun zamanlar Space televiziyasında çalışmışıq. Sonra yollarımız ayrılsa da iş baxımından, dostluq baxımından günü bugünə qədər dostluğumuz davam edir. Allah xoşbəxt eləsin, təbrik edirəm Amil bir daha sənə. Allah xoşbəxt eləsin, qardaş. Ben Sankt-Peterburg'da yaşıyorum, bir 60 yıldan çoktur. Azerbaycanlılar orada televizyo vasıtasıyla Hamid Müəllimin verilişlerine büyük memnuniyetle bakırlar. Ve sevinirler ki bizde böyle görkemli, böyle doğrudan cavan bir aparıcı var. Ben o toya gelmişim, onu tebrik ederim. Xoşbəxtlik arzu edirəm. Təbriklərə qoşuluram mən də bir daha. Amil müəllim çox dəyərli bir bizim ziyalımızdır, ictimaiyyətçimizdir, sosiallaşmış bir vətəndaşımızdır. Ürəkdən təbrik edirəm. Və bu günləri deyərəm Amil bala bizim millətimizin, xalqımızın, tək Azərbaycanın bütün türk dünyasının övladı Amil şirin oğludu. Bu həyatda onun həmişə şirin olsun. Və bu günləri Space kanalı, Space alətinin xeyir günüdür, toy günüdür. Bunu ben bütün Space kollektivinə, başta Bado müəllim olmalar, hamımıza təşəkkür edirəm. Kamil, xoşbəxt ol, oğullu qız yoldur. Bəli, çox yaxşı, hamı kimi xoşbəxtdir, sevinirik, xoşbəxt olsunlar. İnşallah biz də onlara baxıb fəxr eləyək. Əla, burada necə olarlar? Bugün Amil qardaşımızın doğrudan da gözəl günüdür. Bütün kollektiv adından, bütün Amili sevənlərin adından Amili təbrik edirik. Atasına, anasına deyirik, gözünüz aydın olsun. Ayağı düşərir olsun. Amil xoşbəxtliyə layiq olmalı oğuldu. Mən onu təbrik edirəm. Amil xoşbəxt ol, mənim qardaşım. Biz səni sevirik, hamımız, hamımız. Sağ ol. Ziba xanım, xoş gördünüz əsir. Xoş gördük, hər zaman toylarda deyirəm. Bugün dostumuz Amil Xəlilin toyudur, təbrik edirəm. Bir ömür boyu mutlu olsunlar. Sevdiyi, seçdiyi xanımla inşallah. Həmkarımızı, mənim qardaşım, dostum, dəyərlim Amil Xəlili təbrik edirəm. Ona səadət, sədaqət, bir də sevgi dolu bir ömür arzulayıram. İşində, yaradıcılığında nə qədər uğurunu qazana bilmirsənsə, o qədər də şəxsi həyatında uğurlar diləyirəm. Öpürəm, bağırma basıram, təbriklər. Xoş gördük, həmişə toylarda olasın, siz də, biz də. İnanırsınız Allahın dostu, elə qaça-qaça gəlmişəm, Amil indi məni burada yub sərəcək. Amil bizim ürəyimiz, canımız, Amil səmimi. Allah, o qədər ürəyim doludur ki, onun üçün söz deməyə. Amil kimi insan çox təsadüf hallarda olur. Amil, xoşbəxt ol, xoşbəxt ol, xoşbəxt ol. Nadir, necəsən? Yaxşı, əla, bomba kimi. Heç vaxt nə edeyim, necə edeyim deməsinlər bu həyatda.
daim xoşbəxtçilik. Sən hər dəfə mənə əlimə qaçırsan, amma bu evi qaçamayacaqsan. Yox, sən amilə tapşırıram. Sənə tapşırıram amilə. Yeah. Qata bilməzsə, Allah xoşbəxt eləsin, qoşa qarşısınlar. Allah xoşbəxt eləsin, çox mübarək. İnşallah. Çox sağ olun, minnətdaram, Allah razı olsun. Hər kəsə təşəkkür edirəm, hər kəsə minnətdaram. Tarixi bir gündür, xoş bir gündür. Bizim sevimli Amil bəy, yəni toy məclisidir, bugün bura gəlmişik. Allah onu xoşbəxt eləsin. Həmi dəyərli bir insandır, həmi vətənpərvər bir oğlandır. Həm gözəl bir tarixi bilən bir insandır. Allah onu xoşbəxt eləsin. Yəni hər bir kəsə həm necə deyim, həssas yanaşır. Həm də o olan bir sosial problemlərlə yanaşır. O çox duyğusal o işlərə yanaşır. Allah onu xoşbəxt eləsin. Bu gün Amilin toyudur. Amil, sən yaxşı oğlansan, yaxşı qardaşsan. Ya bir dənə təzdən eləyək. Şad gününə yığışmışıq. Amil yaxşı oğlandır, yaxşı qardaşdır. Həm Amillə bir yerdə işləmişəm, eyni zamanda Amillə bir məhəllədə qalırıq, bir məhəllədə böyümüşük. Amili təbrik edirəm. Allah onun nə arzuları varsa hamısını yerinə yetirsin. Allah onu xoşbəxt eləsin. Çox sağ olun. Necə olarıq? Əla, super. Amilin toyudur. Amil məni bəlkə də utanıb dəvət eləməyə, amma mən özüm Amili öz yaxın dostum hesab eləyib ona dedim ki, Amil, mən sənin toyunda olmalıyam. Xoşbəxtlik arzulayıram, ailə həyatında dözüm, səbr arzulayıram. Çünki ailə həyatına artıq addım atdınsa, bu iki cəhəti, belə deyək də, səbr və dözümü bir mənalı qəbul eləməlisən. Ona görə də inanıram ki, Amil verilişində bu qədər şikayətçilərin səbrinə dözürsə, ailəsinə də dözəcək. Xoşbəxt ol, Amil. Ora baxmayayım, sənə baxmayayım. Amil Xəlil, səni çoxlu-çoxlu təbrik edirəm, mənim qədim dostum, ümid edirəm və arzu edirəm ki, xoşbəxt olasan. İnşallah ki, verilişindəki neqativlərdən uzaq, çox gözəl yoldaşınla uzun ömür, can sağlığı arzu edirəm. Çox sağ olun, mən də təbrik edirəm Bəhlul müəllimi, Rəsmiyə xanımı təbrik edirəm. Amil müəllimə can sağlığı, həyat ömürlüyü, uzun ömrü, can sağlığı, həyatda xoşbaxtlıq arzu edirəm. Təbrik edirəm, Allah xoşbaxt eləsin, yar yanlardan olsunlar. Amil bilirsiniz, bizim iş yoldaşımızdır. Amilin yaxşıları o qədər çoxdur ki, yaxşı iş yoldaşıdır, yaxşı dostdur. Yaxşı da bu sıranı artırmaq olur. İnşallah yaxşı həyat yoldaşı olacaq. Yaxşı kürəkən, yaxşı yerinə bax, bu yaxşıları inşallah artıracaq. Neçə ildir bu günü gözləyirdik, axır ki, arzumuza çatdıq. Allah xoşbəxt eləsin. Mən Amilə əsas ailə xoşbəxtliyi arzuyuram. Xoşbəxt bir ailəsi olsun, oğullu qızlı olsun. Bu qədər yetər. Allah xoşbəxt eləsin, oğullu qızlı olsun inşallah, subaylara qismət. Təbriklər Amil, xoşbəxt ol. Uzun ömür, can sağlığı qardaş, bizimlə davam elə həmişə. Təbriklər. Amil mənim əziz qardaşım, çox sevirik Amili biz. Allah xoşbəxt eləsin. İnşallah övlad sahib olsun, gözləri aydın olsun, gözümüz aydın olsun. Xoşbəxt olsun. Amil, sən işləmən gözəldir. Uğurların bol olsun. Həmişə yüksəklərdən səsim gəlsin. Biz də fəxr eləyək. Gedirəm burada əsas Amili, xoşbəxt olsun. Uşaqlı qızlı olsun, oğullu qızlı olsun. Təbriklər Amil. Uşaqlı, oğullu qızlı olasınız. Təbrik edirəm. Təbrik edirəm, Amil. Allah xoşbəxt eləsin. Mən də təbrik edirəm. Xoşbəxtçilik. İnşallah tezindən uşaq səsi gələr evdən. Xoş günümüzə gələk. Mən də həmçinin Amil müəllimi təbrik edirəm. Mən də Amil müəllimə prodüser olduğu kimi həm də bugün iştirak edirik. Bugün gözəl gündür. Allah bütün subaylara qismət olsun. Bugünkü xoş günümüzdə, ən gözəl günümüzdə, necə deyim, valla ən böyük gündür ki, biz Amil müəllimə toyunda iştirak edirik. Yəni biz... Amil müəllim neçə ilik dostumdur. Eyni zamanda iş yoldaşımdır, sevinirəm. Onun birinci növbədə valideynlərinə sağlıqlı həyat arzu eləyirəm. Allah onu xoşbəxt eləsin. Ürəkdə o qədər sözlər var ki, amma adam dilinə gətirib deyə bilmir, valla. Amil, sən xoşbəxt olasan. Mən də Amil bəyə təbrik edirəm. Amil bizim doğrudan ən istəkli qardaşımızdır və nümunəvi işçidir. İnsanların qəlbinə girən bir qardaşdır.
Təbrik edirəm Amil. Allah səni xoşbəxt eləsin. Sən gözəl insansan. Mən Space-ə yeni gəlməyimə baxmayaraq, Amilin mənim üçün yeri çox fərqlidir. Gələndən onun mənə qarşı olan davranışları, istiqanlılığı həqiqətən də yəni danılmazdır. Bu xoş günündə bizi dəvət elədiyinə görə, öz ailəsinin bir parçası olduğunu, bir parçası olaraq gördüyünə görə Amilə çox təşəkkür edirəm və ona bir ömür boyu xoşbəxtlik arzu edirəm. Xoşbəxt olasan, yenə də deyirəm Allah səni mərdimazardan uzaq eləsin. İnşallah. Təbrikləyirəm Amil, doğrudan da bizim çox dəyərli qardaşımızdır. Amili təbrikləyirəm. Amil xoşbəxt, gözəl həyat sənə Allah qismət eləsin, inşallah. Amil Xəlil yaxşı olandı. Çox sağ olsun ki, uzun danlaqdan sonra ki, biz onu danladıq ki, evlənmək lazımdır. Çünki gündə ona zəhlər gəlirdi, qızların ki, hava evlənirsən. Maşallah, daha bu qətiyyət göstərdi. İndi bir qız, gözəl bir qız seçib evlənir, göz aydın olsun, çox yaxşı iş görür. Canı qutardı subaycılıqdan. Allah mübarək eləsin. Başqa nə deyə bilərik? Qoşa qarısınlar, yar yanardan olsunlar. Xoşbəxt ol, Amil. Səni hamımız çox istəyirik. Öz xasiyyətinə görə, sadəliyinə görə. Xoşbəxt ol inşallah. Bir-birlərinə can desinlər, canı eşitsinlər. Çox mübarək. Allah xoşbəxt eləsin. Oğullu qızlı olsunlar. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Çox mübarək. Subaylar üçün olsun. Xoşbəxt olsunlar. Oğlu qızda olsunlar. Subaylar olsun, olsun, xoşbəxt olsunlar. Təşəkkür edirəm. Salamu aleyküm. Allah xoşbəxt eləsin, mübarək olsun. Təşəkkür edirəm. Allah mübarək eləsin, təbrik edirik, çox sevinirik. Axır. Allah xoşbəxt eləsin, təbrik edirik. Allah balamı bəxtəvərlərin bəxtəvər eləsin, xoşbəxt eləsin. Nə qədər arzusu var, hamısına çatsın bu dünyada. Yaxşı evladdır Amil mənim üçün, çox yaxşı evladdır. Mən hər şeyim Amil həyatda mənim, hər şeyim. Allah mübarək eləsin, xoşbəxt olsunlar, xoşa qarsınlar, Allah arzularına çatdırsınlar. Hər iki tərəfə də göz aydınlığı verirəm. Çox sağ olun. Buyur, əmsin arzusu. Xoşbəxt olsunlar. Amil mənim oğludur, fəxr eləyirik. Amil gözəl oğlandı. Amil, ümumiyyətlə bu dəqiqə Amilin işlədiyi layihə çox gözəldir. İnsanlara çox kömək eləyir, fayda verir. Biz ondan fəxr eləyirik. Allah mübarək eləsin, xoşbəxt olsunlar, subaylara qismət olsun. Təbrik edirəm. Allah peşmançılıq verməsin. Mən Amili təbrik edirəm. Xoşbəxt olsun. Çox şad oldum. Bu gün mən buradayam. Amilin xeyir işində, toyunda. Amil təbrik edirəm, əzizim. Canım, gözəl insan. Uğurların bol olsun. Allah xoşbəxt eləsin. Təbrik edirəm. Xoşbəxt olsun, oğlu qızlı olsun. Özü özlərinə arzu eləyirsə, bax, onlara arzu eləyirəm. Bu gün həqiqətən belə deyim Space-ə gələndən bizə ən yaxın, belə deyim, biz təzə gəlmişik də Space-ə. Bizlə ilk səmimiyyəti yaradan Amil və onun komandası oldu. Ona görə belə deyim, sevinə-sevinə gəlmişik həqiqətən. Allah xoşbəxt eləsin. Verilişin ekspertləri olaraq Amil bəyi, onun gələcək xanımını, gəlin bacımızı təbrik edirik. Təbrik edirəm Amil. Sənin xətrini hamı istəyir. Sənin xətrini istəməyən adam yoxdur. Xoşbəxt ol. Mən Amili efir vasitəsilə təbrik edirəm. Ona ailə xoşbəxtliyi arzu edirəm. Amil çox yaxşı insandır. Həqiqətən də səmimi qəlbdən mən onu təbrik edirəm. Və ona bu həyatda can sağlığı, uzun ömür və həm şəxsi həyatımda, həm də karyerasında daim uğur arzulayıram. Çox sevinirəm, çünki illərimin iş yoldaşıdır. Mən bir şəkil paylaşdım biraz bundan öncə və çox belə xoş sözlərlə vurğuladım ki, illərimin iş yoldaşı, Amil mənim illərimin iş yoldaşıdır. Amil, səni təbrik edirəm. Yalnız və yalnız bugün bura təşrif buyuran bütün qonaqların ürəyində də, dilində də bir kəlmə var. Amil, xoşbəxt ol. Xoşbəxt olsun. Ona bir ömür can sağlığı, xoşbəxtliyi və gələn il bu vaxtı gözəl körpələri olsun. Amin. Amil seçilən qardaşdır, Amil istedadlı aparıcıdır və eyni zamanda bizim yaxın dostumuzdur. Təbrik edirəm, Amil. Amil bəyin toyudur, Amil qardaşım balasıdır, yəni Bəhlul əmmin oğludur. Allah xoşbəxt eləsin, qoşa qarısınlar, qoşa yaryanlardan olsunlar. Amil Azərbaycan teleməkanında öz dəsti xətti olan, öz yolu, öz cığırı olan araşdırmaçı jurnalistlərimizdən biridir. Amilə xoşbəxtliyi arzulayırıq. Ellər köçdü, yaylasına diyandı. Sizin dağdan qar almağa gəlmişik. Könül quşu qövr eləyir bu dağda. Zəmbur mənəm, bal almağa gəlmişəm. Sevgilimin qaşı Kəbə küncüdür.
Mən öləndə kimlər ona yöncüdür? Ağız süt, düşüdür, dəhan incidir. Sərraf mənəm, nar almağa gəlmişəm. Başına döndüyüm şahların şahı. Səni gördü, çəkmərəm, gözüm çəkmərəm ahı. Qurbanı deyir, budur sözün kütahı. Müxtəsəri Amil üçün yar almağa gəlmişik. Amil, toyun mübarək olsun. Allah Amili xoşbəxt eləsin. Həqiqətən də yaxşı dostdur, yaxşı həmkardır. İnşallah ki, yarayanlardan olsun. Xoşbəxt olsun. Bax, bu masada demək olar ki, bütün avul söhbəsi oturur. Demək olar ki, indi bəzi qanunlar da ki, həmişə anon söhbəsində dizi deyirlər ki, qapının üstündə yazmışam, hey qapının üstündə. Demək. Sən də ki, daha qardaşsan da sən insanı ora... Mən hala baxıram, anonsa baxıram, mən hala baxıram. Qardaş qədər dəyər verdiyim Amil Xəllin büyünlər toydu. Sevərək gəlmişəm. Mən büyünləri göz aydınlıq vermək istəyirəm. Bəhlul bəyə. Allah mübarək eləsin, xoşbəxt olsunlar. Qoşa qarasınlar, kizəm. Sizi təbrik edirəm. Allah xoşbaxt eləsin bağlıqı. Günləri xoş bir gün deyil. Hamımız için bir qohum kimi, bir dost kimi demək istəyirəm. Yaxşı bir ailə, bərk ailəyə gəlib bizim gəlinimiz. Sağlə ailəyə, xoşbaxt ailəyə gəlib. Qədəmləri xoş olsun. Xoş günləri görsün kızım. Rabilə, təbrik edirəm səni kızım. Bir-birinizə çox yaraşırsınız. Allah sizi qorusun. Xoşbəxt olasınız. Təşəkkür edirəm. Minnətdaram. Əməkçiz bir daha alqışlayaq bu əməkdaşlarımızı. Elman, bir daha minnətdaram. Hər birinizə təşəkkür edirəm. Mənim bir təşəkkürlərimi də edə bilərəm yeri gəlmişəm. Və hər kəs qısa aramız olacaq. Qaydan kimi təqdim edəcəyik. Mən Axçıçayımə də təşəkkür edirəm. Hacıya minnətdaram ki, həssaslığına görə Allah razı olsun. Güllərlə oranı təmin elədi. Minnətdaram. Gəlini mərkəzinə təşəkkür edirəm. Elə nömrələrini də təqdim edək. Efirdə də görürsünüz. O cümlədən stilist, vizajist Müsailə xanıma da təşəkkür edirəm. Hər birinə minnətdaram. Hər zaman olduğu kimi dəstəklərini verdilər. Bir qısa ara verək. Qaydan kimi sualım olacaq. Yeri gəlmişə müəllimə ilə bağlı bir zəngim olacaq. Bəli, davam eləyək, vaxt itirməyək çox. Minnətdaram, bugün yox sabah xəbərsiz olacaq yeri gəlmişkən. Bir daha minnətdarıq hər kəsə, bu məsələlərlə bağlı hər kəs qeydiyyata alınıb. Mən statistikanı göstərim, çünki tamaşaçılarımız dörd gözlə gözləyirlər. Bundan sonra hər dəfə bunu eləyəcək Instagramdan Amil Xəlil səhifəsində. Bir baxaq mı nəticəyə, neçə faizdir? 10 faizdir, 12. 10, yox, bu bayaqçıdır, bunu verməyin. Ya, o axırıncını verin, sonuncunu verin. Ya, bir daha, bu da sonuncu deyil. Bunları biraz əvvəl təqdim edə bilmədim. Bəli, onu, 12 faiz. Onu verin, 12 faiz imiş. Bəli, 12 faiz insan, təxminən 400 nəfərə yaxın insan, bəli, verilməlidir deyil. Çox qəribədir, 3000-dən də çox insan deyil. Deməli, Aydın xan müəllimin fikrinə görə 400 nəfər ağıllıdır. Eyb yox, siz deməyin. O Aydın xan müəllim o sözü dedir, işlətməyək. Hər ikisi ağıllıdır və bu statistikadır, bu nəticədir dediyimiz kimi və bir-iki komentar da oxuyum, tamaşaçılara söz vermişəm. Aydın xan müəllimi toya deyə çağırdı Zamil müəllim. Vergi verdi mi o puldan, Elçin deyir. Daha sonra yazırlar, xoşbaxt olun. Mən verməməliyəm, Amil bəy vergini verməliyəm. Ömür nəğməsi də sizə etirazını bildirir və deyir ki, xahiş edirəm, kəsir təbəqəni də nəzərə alsınlar. Aydın xan bəyin reallıqdan xəbəri yoxdur deyənlər də var, Həmid Kərimli deyir bunu. Daha sonra Yağmur yazır ki, uşaq pulu vermirlər, xəstə adama pensiya verilmir bəzən. İndi gəlib vergi mi verməlidir həmin insanlar deyənlər də var. Rəhimov yazır ki, təşəkkür Rəhimov, deyir toya 50-40 min gedənlərə geçsin vergi tələb eləsin. Yəni kasıbın yasından vergi istəməsin deyir. Elə biz onu demişik və biz nə demişik ki, hörmətli Amil bəy. Ümumiyyətlə, vergi qanunvericiliyinə görə, yox, ayana düzgün ifadə eləməmişsiniz. Restoran onsuz da öz vergisini verir, hörmətli hukukşünasınız. 12. Söhbət gələn gəlirdən, birdəvəli gəlirdən verilən vergidən gedir. Vergilər vergi qanunvericiliyinə görə, əslində, vergi qanunvericiliyinə görə, biz əldə etdiyimiz, lotereyada vurduğumuz, hətta bizə bağışlanan hər bir şeydən vergi verməliyik. Sadəcə orada boşluq var deyənə hələli bu toy məsələsi etmirlər. Amma biz əslində fikirləşirik ki, orada varlı adam, orta təbəqənin nümayəndələri vergi verirlər,
həmin vergidən formalaşmış fond və yaxud puldan da kasıblara kompensasiya ödənilir ki, kasıb da öz toyunu edə bilsin. Aydınxan müəllimin bu təklifi əgər nazirlik tərəfindən tətbiq olunsa, yazıq Aydınxan müəllim. Mən deyiləm ki... Amma zaman gələcək... Bax, 12%. Bax, son nəticə budur. Deməli, mən bayaq rəqəmləri səhv dedim. 650 nəfər, hətta 12% 650 nəfərdir. 4009 nəfər isə xeyir deyir. Yəni, bu da 88-ci. Mən artıq şübhələnirəm ki, bəlkə də Aydınxan müəllimi öyrədib göndərirlər bura. Hətta. Mən, çünki doğrudan, mən həqiqətən, bu haradasa öyrədilir göndərilir. Yəni, yavaş-yavaş cəmiyyətdə bunu təbliğ eləsin. Zülfiyyə xan, Zülfiyyə xan, mən əslində Amil bəyin və bizim komandaya hörmət əlaməti olan verişə gəlmişəm. Amil bəy bilir ki, mən xəstələnmişdim, yəni çıxmıram içirə, amma heç mən 2-4-cü günlər verişim olan olur. Açıqlama verməli. Bu yuxusu olaraq bir neçə kanalda verilişləri kənara qoydum, gəldim ki... Aydınxan müəllim, fikrinizdə qalırsınız mı bir daha? Mən başqa bir şey üzvmək istəyirəm. Vaxtımız azdır, hə yox. Təşəkkür edirəm bu arada. Toyda bir məsələ üzvüncə aydınlaşdırdım. Amil bəyin o gözəl xanım anası yaxınlaşdı mənə. Mən onun əllərini öptüm, öpüşdük. Və o mənə gözəl bir sözdür. Dedi ki, Amilim fikirlərinə fikir verinmə, mən sənə bütün verilişlərimə baxıram. Mən dedim ki, anam bilirəm, mənim də anam elə demişdi Amilə. O da demişdi ki, mən səni aydından da çox istəyirəm. Yadında da bizə gedəndə. Və mən sevinirəm ki, atası da anası da gəldi. Onlar ən böyük tamaşaçılardır da, bilirsiniz də. Onlar hər şey... Bəli, bir neçə qohumumuz da Aydınxan müəllimə görə toya gəlməyib. Onlar görüşdülər. Biz gəlmirik və buna görə də haradasa 2000 manatdan mən ziyana düşdüm. Məsələn, sizin o... Mən bir dəfə bir toya getmişdim, Elkəni salamlayıram. Anası da xəstədir, mənim dostumdur. Allah şəfa versin, bu dəqiqə onkoloji xəstəxanadadır. Bir daha salamlayıram. Bir dəfə onun qardaşının toyunda... Gəl, getdi maşınına ziyan vurdum. Sürəndə getdim, dəydim öz avtomobilindən. Atası məni çağırdı, dedi, 50 manat toya pul atacaqsan, 50 manat məni ziyana çaldın. İndi 100 manat pul atmışsan, 2000 manat geriyə düşmüşəm. Yoxsa rafa dedi. Amma bütün, Amil bəy, bütün bu ictimai müzakirə bir daha göstərdi ki, bu məsələdə bizdə boşluq var. Və biz bunun ətrafında debat etməliyik. Vaxtımız çox azdır. Təşəkkür edirəm hər kəsə. Bir daha alqışlayaq tamaşaçılarımız adından bizi izləyənləri. Sabah problemi olanlar saat 11-də spesə yaxınlaşsın. Telefonlarımız kilitlənib, məlum məsələ ilə bağlı. Elə zəng etmədən də 11-də yaxınlaşın. Elmlər metrosunun yaxınlığındadır. Sağ olun.